Axşamınız xeyir əziz dostlar. Bugün artıq 23 dekabrdır və bugün bizim növbəti speakerimiz çıxış eləyəcək və bizim bugünkü speakerimiz Süleyman bəydir. Süleyman bəy Azərbaycanda MDR terapiyanın rəsmi nümayəndəçisidir və təmsilçisidir. Eyni zamanda hal-hazırda kliniki psixologiya üzrə də təkmilləşmə üzrə davam edir təhsilini hal-hazırda. Bu daimi təkmilləşən mütəxəssislər sırasında və artıq 10 ildən çoxdur psixologiya sahəsində fəaliyyət göstərir və psixoloji mərkəzin rəhbəri olaraq onun rəhbərliyi altında bir çox psixoloqlar fəaliyyət göstərir. Bugün Azərbaycanda çox tanınan psixoloqlardan o sırada rəhbərliyi altında çalışıb, hal-hazırda da çalışır. Və ona görə fəxrlə deyə bilərəm ki, Süleyman bəy kimi həmkarım, həm dostum bugün bizim spikerimizdir. Çox vaxtınızı almayım, artıq söz vermək istəyirəm Süleyman bəyə. Süleyman bəyin bugünkü çıxış edəcəyim mövzu post-traumatik stres sindromu müharibə şəraitində. Çox aktual və səhər çıxışında demək olar ki, Instagramda bu mövzuya çox gözəl giriş etdi, vacib məqamları qeyd elədi. Minnətdaram sizə bu vaxtınızı ayırdığınıza görə. Sözü verirəm sizə, sağ olun. Çox sağ olun, Kəlan bəy. Yenə də hamıya salam deyirəm, axşamınız xeyirli olsun. Çox sağ olun ki, yığışmışıq. Bu gözəl bir vaxtımızı sərf edir, belə bir gözəl məlumat mübadiləsinə. Belə deyək. Kəlan bəy, siz çox belə yaralı yerə toxundunuz. Biraz ondan da şey eləməyəsə, bu rus dili, Azərbaycan dili, bu aktual, aktual bir məsələdir. Ələl xüsus bizim yaşımızda olanlar üçün. Dediyində hərdən işlərim daha da bərbat bir gündədir. Hələ bəzi Azərbaycanlılar ingilis dilindən başqa, ümumiyyətlə başqa dili bilmirlər, hələ Azərbaycanda yaşayan. Amma inşallah ki, hər bir kəs gözlərində işləyir, nəyəsə nail olar. Və bu fürsətdən istifadə edərək 5 dəqiqə özüm haqqında məlumat vermək istərdim. Ola bilər mənim də 90'larım olsun dillə bağlı. Hər halda tənqidləri qəbul edirik. Mənim təhsilim rus dilində olub, öncədən deyirəm, məktəbi rusca bitirmişəm, birinci universiteti Azərbaycanca bitirmişəm, dini təhsil idi, mən bu ilə fəxr edirəm bəzi vaxtlarda, niyə görə onu da izah edəcəm. Amma o istiqamətdə getmək istəmədim, ora sadəcə ərəb dilinə görə daxil olmuşdum. Müəyyən səbəblərdən ikinci təhsilim ərəb dilində olub, Misirdə. Filologiya, sinxron tərcümə, rus-ərəb dili üzrə 4 il bağlı qaplar arxasında sinxron tərcüməçi işləmişəm. Ondan sonra isə psixologiya sırf belə hobbi kimi yaranıb məndə ilk mərhələdə. Sonra psixanalizlə məşğul olmuşuq. Orada artıq daha ciddi bu dediyimdə məşğul olduğuma görə artıq konferanslar və s. və elə mərhələ gəldi ki EMDR terapiya ilə tanış oldum və orada mənə qadağan qoydular. Dedilər ki, rəsmi psixoloq olmasın, bura giriş qəti qadağandır. Və beləliklə bizim yolumuz bu psixologiya sahəsində. Mən həçənki demişdim ki, daha bir də oxumayacağım. İki tane universitet kifayətdir mənim üçün. Amma sevgim o qədər idi ki, bu yola üçüncü təhsilə getdim. Baxmayaraq ki, həmən al artıq doktoratura verdim rəhmətli Vasif müəllimin yanında. Psixologiyanı oxumağa başladıq, sonra Peterburqa, artıq Kənan müəllimin çox yaxşı tanındığı bir şəhərdir. Yolumuz Peterburqa düşdü, orada EMDR terapiyanı 3 il ərzində. Yəni, hər dəfə mütəmadi gedib qayıtmaq şərtindən sözsüz ki, əldə eləmişik. Sonra Avropa Assosiasiyasında akreditasiyadan keçmişik və 2019-cu ildə 32, bugünkü gün artıq 39 Avropa dövlətinin içində Azərbaycanın da adı var. 3 dövlətdir ki, Avropa İttifaqından olmadan, amma oranın üzvüdürlər, bu İsrail dövlətidir, Türkiyədir və Azərbaycan dövlətidir. Və orada üzv olandan sonra artıq aktivizasiyadan keçdik və inşallah bu
trener yolunda öz tədrisimizi davam edirik. Bu belə qısa bir giriş mənim barəmdə. Niyə görə dedim fəxr eləyirəm bütün bu keçdiyim yollarla? Çünki hələ Freud hamımız tanıyırıq, öz kitablarında qeyd etmişdi ki, psixanalizin gələcəyi dilçilərin tərinə düşəcək. Çünki ən gözəl məlumat mübadiləsi üçün yaranmış vasitə, bugünə qədər qalan vasitələrdən deyirəm, o dildir, sözdür. Və sözü hiss ediriksə, sözü anlayırıqsa, sözlərdən gözəl istifadə edə biliriksə, bu psixoterapiyanın çörəyidir. Və tərcüməçilər, burada bir neçə dili bilənlər varsa, məni çox yaxşı başa düşəcəklər. Əminəm ki, var. Çünki Azərbaycan zaten çox dilli bir ölkədir. Və bizdə ən azı əksər vətəndaşlarımız iki dil bilir. Ya İngiliz Azərbaycan, ya Alman Azərbaycan, İngiliz Azərbaycan dəsində. Niyə görə birinci təhsili mən təhsil edirəm? Çünki hər şey oradan başlayır mənim üçün. Və tarixdə də belə göstərilir. Hətta yenə də biz qayıdırıq Freyda. Freud bütün və ya əksər belə deyək, öz texnikalarının və ya ümumiyyətlə istifadə etdiyi sözləri Kabbaladan və yaxud Yunan və qədim Misir rəvayətlərindən və s. həmən o, yenə də bu dini amillər də oradan götürüb, istifadə edib və artıq əfsanələrdən elmi masaya gətirib çıxardıb orada olan məfhumları və teoriyalarını. Nəsəl belə bir balaca bir giriş kimi. Amma mövzumuz bugünləri, seçdiyimiz mövzu PTSD, posttravmatik stres sindromu olacaq müharibə şəraitində. Bugün artıq biz bir balaca bu mövzuya toxunduq, amma bəzi şeyləri təkrar edəcəm. O kəslər ki, bizi eşidiblər artıq kusura baxmasınlar. Yenə də deyəcəm bəzi şeyləri və daha geniş surətdə çalışacağım, onları açıqlayayım. Yəni, bəli, mən burada səhv salmasa boşa biləcəm də bu slaytları. Və Kənan bəy, niyə görə mən dedim ki, bu dil məsələsi, mən də rus diliyəm. Çox böyük surətlə slaytları hazırlamışam, əgər orada səhv görürsünüz. Yəni, deyirəm, çox tənqid eləməyin. Çalışdım sadəcə gözlə də görsək, daha rahat olsun müşahidəçilərə ki, yəni, qavrasınlar bu məlumatları. Çünki çox istəyirəm ki, bu günləri əsgərlərimizlə və yaxud həkimlərimizlə və yaxud şəhid ailələri ilə çalışan psixologlarımız nə ilə ki çalışırlar, onu daha da yaxından hiss etsinlər. Beləliklə, mən slaytları açmaq istəyirəm. Hamıya görsənir mi? Görsənir. Okey. Beləliklə, PTSP müharibə şəraitində. Burada iki dənə şəkil seçmişəm internetdən. Mən bəzi nöqtələrə deyəcəm. Ona biz birazdan şərh gətirə biləcəyik. Bu şəkilə, bu ağ-qara şəkil çox köhnə şəkillərdəndir. Burada istərdim ki, bir diqqət yetirəsiz. İnsanın gözlərində bu qara hissəsi çox geniş açılıb. Bədən texnikalarından işləyənlər, uzun müddət psixoterapiyada işləyən insanlar buna artıq müəyyən qədər şərh verə biləcəklər ki, insan artıq burada bir şok vəziyyətində və ya azından dissosiativ vəziyyətdədir. Qayıdacağım mən bu mövzuya. Və bu mövzunu sözsüz ki, həsr edirəm bizim qəhrəmanlarımıza. Kimlər ki, həmən bu axırıncı 44 günlük müharibədə və hətta ondan əvvəlki müharibədə də iştirak ediblər. Bu əsgərlərimizdir, həkimlərimizdir və adi insanlardır ki, sadəcə iştirakçı kimi orada öz yerlərini tapa biliblər. Posttravmatik stres pozuntusu. Onları adətən iki yerə bölürlər. Adi həyatda baş verən posttravmatik stres və müharibə nəticəsində baş verən, yaxud müharibədə baş verən posttravmatik stres. Bəzilər ola bilər sual versinlər ki, nə ilə fərqlənir ki bunlar? Yox, fərqi var və kəskin şəkildə fərq var. Ümumiyyətlə, posttravmatik
stres bozuntusu çok spektralı bir travmadır. Orada biz bir şeyi görmüyoruz. Mesela çünkü kimse fobiyle çalışır. Ya panik atakla çalışır. Orada biz bir bozuntunu görürüzse burada hiç bak bir yok. Hatta ikiden çok, üç, dört bozuntu görebiliriz burada. Onlar da yavaş yavaş biz açıklayacağız inşallah. Klasik kabul olunan dört merhale. Neler baş verir? Her bir hekim diyebilir ki, psikiyatrlarımız. Birinci mərhələ travmatik stres mərhələsidir. Təhlükəli hadisə zamanı və dərhal hadisədən sonra 2 gün çəkir. Yəni, bir gün ya 2 gün çəkir. İnsan şok vəziyyətindədir, kimisə itirib, yaxud nəyəsə baş verib. O 2 gün ərzində beynimizin immun qüvvəsi, immun sistemi var. O, həmən baş verən hadisəni eymal etməyə çalışır. Və hər bir şey edir ki, bizə kömək eləsin bizim beynimiz. 2 gündən sonra şiddətli stres bozuntusuna çevrilir. Təhlükəli hadisədən 1 ay müddətində, 2 gündən 4 həftəyə kimi. Bu klasik göstərişlərdir, yəni kitabla gedirik. Tamam. Artıq müəyyən dəyişikliklər baş verir. 4 həftədən sonra, yəni 1 aydan sonra artıq, amma bəzi yerlərdə MKB 10-da bir də qeyd edildi ki, bunu 3 aya qədər deyirlər ki, diaqnozu qoymaq üçün post-travmatik stres bozuntusu diaqnozunu qoymaq üçün artıq o 3-cü mərhələ olur. Artıq müəyyən simptomlar artıq qabarıq şəkildə bir üzə verməyə başlayır. Və ondan sonra bir nəticə kimi, bir müddətdən də sonra post-travmatik şəxsiyyət bozuntusuna çevrilə bilir. Tamam. Amma bizim danışacağımız bugünkü mövzu bunun iki mərhələsindən ibarət olacaq. Travmatik stres və şiddətli stres bozuntusu. Burada bəzi şeylərdən oxuyacağım, amma izahını sözsüz ki, verəcəm sizə. Yazdım ki, rəsmi olaraq PTSP-yə olan münasibət hələ də cədvəldə gördüyümüz kimi. Süleyman bəy, çox özür istəyirəm. Siz ekranı tam, slaytları tam ekranı açmışsınız mı, yoxsa? Aha, bir dəqiqə mən onu da... Burada razırışı redaktivniyə düyməsini tıklayıb, bir dənə zəhmət olmasa. Hı-hı. Sonra da bizdə biraz başqa göstərir ona görə. Aha. Təzdən aça bilərsiniz. Mən onu da indi eləyə edirəm, düzəllərəm, bir dəqiqə. Adətən share ekran eləyəndə orada, yəni ekrana paylaş düyməsini tıklayanda iki pəncərə çıxır. Notebook'un öz ekranını mı paylaşım, yoxsa PowerPoint'u? Siz PowerPoint'u bir başa seçməyin. PowerPoint'u bir başa seçəndə bax, belə yarımçıq göstərir. Ama birinci o seçəndə bütün ekranı göstərir. Sonra o ekranda PowerPoint açanda, onda bizdə tam ekran göstərir. Tak, bir cədəqə. Mən də müzələdərəm. Hələ köynə eyni cür göstərir, eləmi? Bəli, eyni cür göstərir. Siz share ekran əliyəndə birinci yuxarıda solda olan pəncərəni seçin ki, sizin notebookun pəncərəsini göstərsin. Sonra PowerPoint açarsınız. Birbaşa PowerPoint-ı seçəndə o biraz... Onda mən PowerPoint-ı seçmirəm, mən demonstrasiya ekranı açıram. Bəli. Aha, tak. Поделиться экраном. Ага. Так. Öyle mi? Aha, indi ekranda aşağıda slide'ı göster düğmesini tıklayalım şu. Aşağıda slide, slide'ı gösterin. Tıklayın. Tak. Aşağıda sağdakı düymə var ya, sağda, yox, o yox, biraz bir tərəfə. Aha. Bəli, bunu da görüşdürək. Bunu tıklayandan sonra. Aa, nə gözəl. Tam ekrana, böyük ekrana açılmalıdır mən bilən. Şu, normal mı dindir? Hələ. Görə bilirsiniz?
Değişik istemedim. Mende bütün ekran oldu. Onda bizde de açılacak tam ekranı yakin ki. Tamam. Devam edebilirim. Buyurun buyurun. Okey. Eğer açılmasa yeniden problem yerim. İtak. Deməli. Dediğimiz gibi resmi olarak fotosafaya olan münasibet herhalde cadvalde gördüğünüz kimidir. O 4 etapdan ibarətdir. 4 deməli və MKB 10'a kimi bu diagnoz 3 aydan sonra verilirdi. Yani ki tam isteyebilirler bilsinler ki insanın bədəni öz müqavimət qüvvələrini artıq tam olaraq işə salıb, beyin bacardığını eləyib, əsəb sinir sistemimiz bütün bacardığını eləyib və insan artıq heç nə bacarmırsa, yəni bu ağırlığın, çətinliyin öhdəsindən gələ bilmirsə, artıq başqa bir mexanizmlə işə düşməyə başlayır. Son 44 günlük müharibə tamamilə başqa nəticələri göstərir ki, MKB 11 buraxılışında bu öz əksini tapır. Bu nə deməkdir? Buna da biz bugün toxunduq. Son müharibə dövründə bir neçə həkimlərlə çiyin-bə-çiyin işlədiyimiz zaman əsgərlərlə biz gördük ki, yəni mən təcrübələnməmişdim açığı buna. Niyə görə? Çünki artıq eşitmişdim bunun barəsində konferanslarda. Amma psixiatrların içərisində biraz onların başlarında qəribəlik hiss etdim. Biraz birtər baxırdılar əsgərlərə ki, bu nə simptomlardır? Nə simptomlarla gəlirlər bunlar? Bax, indi olmalı deyil. Mən biraz təcrübələndim ki, niyə və s. Və orada o vaxt tanış oldum ki, baxış hələ də PTSR-ə biraz fərqlidir. Travmatik stres aldığı andan 2 gün sonra şiddətli stres bozulması. Mən burada sual işarəsi qoymuşam, niyə görə? Çünki 2 gündən sonra artıq biz PTSR-ın bütün simptomlarını orada görməyə başlamışdıq. Və burada mən biraz misallar gətirmək istərdim. Eyni misalda gətirəcəm. Bir saat 12 radələrində danışdığımız söhbətə də demişdim. Amma çox maraqlı bir şeylərdir. Ən birinci əskər köyünə rastlaşdım. 18 yaşında cavan oğlan. Üz əzəlləri demək olar ki, tərpənmir. Açığı ilk dəfə onu görəndə Misirdə mumiyalar otağı var. Dedim, Allah, bu mumiyayla nə ilə fərqlənir? Onun sadəcə dərisi biraz da çox quruyub. Onun dərisində hələ həyat var. Bu ilə fərqlənir. Və gözləri tərpənir. Valam, nə olub sənə? Hər şey yaxşıdır. Tamam. Nələr baş verir? Yata bilmirəm. Nə müddətdir? Bir həftədir yata bilmirəm. Okey. Yanındakı balışlara fikir verdik. 4-5 balış var, yəni çox balışlar var, bu tək uzanıb otaqda. Soruşuruq ki, bəs balışlar nə üçündür? Gecə vaxtı mütəmadi olaraq dəyişdirirlər balışları, çünki tərriyirəm, güclü tərriyirəm. Tamam. Və bu insanla biz işləməyə başladıq. Sözsüz ki, mən EMDR terapiyadan istifadə edirəm. 90% mənim işim elə bundan ibarətdir. 10% da başqa terapevtik metodları EMDR-ə inteqrasiya edirəm. Burada ola bilər ki, EMDR-ı bilənlər artıq var. Yəni, demək, yazı salmaq istəyirəm ki, EMDR terapiyanı başqa terapiyalara inteqrasiya etmək mümkün deyil. Onda EMDR alınmayacaq. Yaxşı nəticələr görsənəcək orada, amma bu EMDR deyil. Amma bu inteqrativ metod olduğu üçün hər bir terapiyanı bura inteqrasiya eləmək olur. Və birinci gündən sonra bu artıq ikinci görüşümüzdə dedi ki, mən axşam 2 dəfə də oyanmışam. Dedim, aha, proses getdi. Üçüncü görüşdən sonra artıq gülümsəyirdi, danışırdı. Dördüncü görüşdə gördüm, artıq o koridorda musiqiyə qulaq alsa gezir. Yəni, bu birinci nəticə idi ki, çox sevilmişdi bu nəticəyə. Bundan başqaları da vardı sözsüz ki, orada qayıdacaq.
Başka otaqda başka bir qardaşla rastlaşdıq. Xüsusi təyinatlı idi. Mən də dedim ki, Allah, bu ilərdən danışmaq olmaz. Müharibənin birinci, ikinci həftəsi biraz problemli həftələr idi. Bəlli səbəblərdən. Və dedim ki, narahat olmayın, mən heç bir şey soruşmayacağım sizdə. EMDR terapiyada belə bir protokol var. Kör protokol deyirlər. Və yaxud kör terapevt protokolu da deyirlər buna hərdən. Çünki biz heç bir şey soruşmadık. Yəni, hadisənin danışmağa ehtiyacı yoxdur. Sadəcə o özü təsəvvür edir bu olan hadisəni və müəyyən məlumatları bizə verir öz bədəni barəsində, emosiyaları barəsində, düşüncələri barəsində. Bitdi. Və gördüm ki, bu qardaşımız xüsusi dayanıqlı o artıq müəyyən qədər hazırlıqlıdır. Halbuki, yəni, yarası da çox möhkəm idi. Dedi, mənə ehtiyac yoxdur. Siz başqalarına kömək eləyin. Bunu danışmağından hiss elədim ki, ehtiyacı var, sadəcə özünə sığışdırmır haradasa. Dedim ki, biraz söhbət eləyək sənə. Biraz söhbət elədim, demək ki, mən danışmaq lazımdır. Dedim, yox, bir şey isə danışaram yadigar kimi, mən o andan fəxr edirəm. Dedim, çox gözəl. Və mənə travmatik anı danışdı. Amma anladım ki, o travmatik anın bu bir balaca bir hissəsiydi. Çünki başlığın bildirmədi və sonluğun da bildirmədi. Ha, bu da işləməyə başladı. İşlədi, yoruldu. Deyir ki, icazə verir, mən biraz dincəlim. Tamam, mən də çıxdım, amma mən çox təcrübələnmişdim orada. Çünki bu insanın o qədər müqavimət qüvvəsi güclüydü ki, o müdafiə mexanizmləri. Mən şübhə ilə çıxdım oradan. Yəni, mənim demək olar ki, 30 dəqiqə nə edirdimsə və bir şeyin üzərində işləyirdim ki, onun o müdafiə mexanizmlərini qırım. Üstündən bir iki gün keçdi, daha yanına qalxmırdım. Biraz məyusluq var idi, amma başqalarına gedirdi kömək eləməyə. Və üç gündən sonra çox belə qəribə bir hadisə baş verdi. Şöbənin qapısını açdım, girdim, salam verdim həkimlərə ki, icazə versinlər ki, keçim şöbə. Bir də gördüm ki, o koridorun tam o başından qışqırır. Doktor, doktor, hamısı hülkdi. Mən də bilmədim bu adamdır. Baxdı hamımız oran, haradasan, harada qalmışsan, bura gəl. Allah, nə olub? Mən səni axtarım, özü biraz şey, dibibaş bir insan idi. Keçdim bu otağına, hamısını otaqdan çıxartdı. Çıxın, siz də çıxın, hamısı çıxın buradan. Oturdu orada, dedi ki, neyləmişsən mənə? Dedim, Allah-u Ekber, mən neyləmişəm sənə? Deyir, mən qabaq öz hadisə, mənlə olan hadisələri fəxrlə danışırdım. İndi göz yaşım əmələ gəlib. Heç xəbərim var mənim, bu biabırçılıqdır bizim üçün. Bu nə demək? Dedim, qardaş, sən diri bir insansın. Yəni, min şükürlər olsun ki, səndə günlər göz yaşın heç olmasa çıxa bilir. Ayıbdır, yox, bunu yığışdır. Deyim, tamam, narahat olma günə. Üç gün bu adamdan işlədik. Səsiz göz yaşı itdi, hər şey normalaşdı və çox xoş bir münasibətlə ayrıldıq orada. Amma bu da mənim üçün bir təcrübə oldu. Bu dərəcədə insan, hazırlıqlı insan öz travmalarını qoruya bilərmiş. Beynimiz həqiqətən də çox möhtəşəm bir neyiz, Allahın bir xəlq etdiyi bir nümunədir. İndi bu PTSR nə olan bir şeydir? Bu PTSP, mən bu dilində çox vaxt deyirəm onu. Bu PTSP nə olan bir şeydir? Mən biraz bunun tarixçəsinə gedmək istəyirəm. Bu ümumiyyət də haradan gəlib? Deməli, Şotlandiyalı həkim William Cullen 1776-cı ildə ilk dəfə nevroz sözünü istifadə etdi. O da haçan əskərlərlə işlədiyi zaman. Nəhəng mövzuyə yaxınlaşmaq üçün ilk başlanğıcı idi. Heç onda bilmirdi ki, bu nevroz sonra bu sözə nələr gətirəcək, nələr gətirəcək tarixi. Psixiatriya tarixinə, psixologiya tarixinə və s.
O vaxtlar müharibədən sonra bu hallar var idi. Fətisəfə hallar sadəcə bilmirdilər bu nə olan bir şeydi və hər bir üsluba əl Taxta kabinlərdə bağlama, bağlayırdılar deməli əsgərlər taxta kabinlərin içindəki tərpənməsində. Cürbəcür danışıq üslublarından istifadə edirdilər. Sakit danışırdılar, sərt danışırdılar vs. Bəziləri təklif etmişlər ki, aclıq diyetaları ödəmək lazımdır bunlara ki, biraz özlərinə gəlsinlər. Bu danışıq terapiyası çox güclü tətbiq olunurdu o vaxtlar. Sakitçilikdə çarpayıda uzanmalar, sakit bir mühit yaradırdılar bunlar üçün, təbiət qoynunda vs. var. Amma bunların heç birisi kömək etmirdi. 50-ci illərdə farmakoloji dərmanlar dalğası başladı və cürəbəcür təkliflər dalğası. Valerianka, brom, afiatlar vs. dərmanlardan istifadə etməyə başladılar. Yenə də gördülər ki, bu nəyisə baş verir bu əsgərlərinə. Onun kəmini tam tuta bilmirlər. Və bu nəylə bağlıdır? Əksər hallarda o müharibə edən ordularda say çox deyildi. Bunda da o kadar maraq da olmurdu bu məsələni çox belə geniş surətdə öyrənməyə. Müharibələrin özləri də davamlı deyildi. Rəsmi hesabatlar üçün məlumatlar çatmırdı. Yəni görürsünüz ki, bir müharibədən sonra 200 nəfərdə belə bir şey olurdu, 300 nəfərdə belə bir şey olurdu. Bunlar da başqa-başqa şəhərlərə gedirdilər və itibat olurdu bu məlumatlar. Sadəcə 1904-1905-ci illərdə Rus-Yapon müharibəsindən sonra statistik məlumatlar başladı rəsmiləşdirilməyə. Artıq daha çox fikir verməyə başladılar. Müəyyən praktik psixiatrlar teoriyalar formalaşdırmağa başladılar və bu hamısı sanki bir vaxta gəlib düşdü. Və nəhayət 1918-ci ildə Ernst Kretschmer, onun şəklini mən burada göstərmişəm, böyük Alman psixiatrıdır. O vaxtlar bu PTSR-i isteriyanın halı kimi bu cür təsvir etdi. Donmuş gözlər, əyrilmiş üz cizgiləri, gərginləşmiş əzələlər sanki dartılmış ipdir. Uzaqlaşmaq istəyir. Burada belə bir şey istifadə edir, mən onu okumadım. Sanki dartılmış ipdir. Uzaqlaşmaq istəyir. Hər şeyə müqavimət göstərir. Gözə görünməz nəyinsə qarşısında bədəni burulur. Baxın, hələ bu flashback falan söhbətlər də yox idi. Amma görürlər ki, bunlar nəyinsə qabağında vururlar, nədənsə üz çevirirlər, nədənsə qaçırlar mütəmadi olaraq. Və təcrübəli psixiatrlar çox məntiqli nəticəyə gəlirlər. Müharibə stresdir. Bu sözlər bizim üçün indi çox banal görsənədilər, amma o vaxt üçün böyük sözlər sayılır. Müharibə stresdir. Müasir müharibə bir saniyəlik də dayanmayan davamlı stresdir. Bu cümlənin ikinci hissəsi bu 44 günlük müharibədə çox-çox bizə yaxın oldu. Hətta sağlam insan üçün belə tab gətirmək çətindir. Tədqiqatlar başlanır. 1989-cu ildə ABŞ-da Vyetnam müharibə veteranlarının üzərində keçirilən tədqiqatlar diqqəti cəlb edir. Bildiyiniz kimi, Amerika çox böyük problemlərlə qarşılaşdı Vyetnam müharibəsindən sonra. Hətta Hollywoodda müəyyən filmlər də çəkməyə başladılar. Bu Rambo haqqında və s. necə o da ipə sapa yatmır, haqqını istəyir və nəyisə sübut eləmək istəyir. Hələ də onun üçün müəyyən vaxtlarda müharibə bitməyib və s. və ilaxlar. Onlar dövlət səviyyəsində çoxlu fondlar yaratdılar əsgərlərə kömək eləmək üçün. Tibbi mərkəzlər yaratdılar bu PTSD-nə öyrənmək üçün. Və çoxlu psixoterapevtik məktəblərdən insanlar da dəvət edirlər ki, bütün yollara əl atıb bunlara necəsə bir köməklik göstərsinlər. Amma həmin o tədqiqatlarda bir neçə şey cəlb etdi. EMDR terapevtlər,
çok yeni bir cereyan. 89. il için Frensin Şakir'in adında bir hanımdı. Neyse iddia edirdi ki mən belə bir şey edirəm, belə bir nəticələr var və s. Nə sübut olunub, nə yayınıb, nə bir şey. Müharibə veteranlarına EMDR terapiyə tətbiq etdilər və belə bir orada bir cümlə vardı ki, EMDR terapiyə anılarla işləyir. Bu cəlb etdi tədqiqatçıları. Və cəlb edən amillərdən biri travma yaşadan hadisənin içində travmatik anın olmasıydı. Və burada belə bir şəkil hazırlamışam. Fikir verirsiniz burada bir müharibənin bir bir hissəsidir, bir epizoddur. Epizodda burada əskər yaralı və yaxud ölmüş bir əskər dostuna baxır. Tamam? Və bunun dəqiqə qıtala qaytarım. Hə. Və bunun da içində bir sarı rəngində dörd bucaq belə dörd bucağın içinə alınmışam bu isən. Yəni bu əskər üçün sadəcə bu boyda hadisədən bu balaca hissə travmatik hissə sayılır. Amma danışanda bütün bu hadisəni danışır. Bunlar da fikir verdilər ki, EMDR terapiya nümayəndələri yalnız bu balaca bir hissə ilə işləməyə başlayırlar və yüksək nəticələr əldə edirlər. Dilərə xanım əl qaldırdı. Tamam. Biz hələ söhbət əsnamızda suallara cavab verə bilərik. Problem deyil məncə. Yox, Kənan bəy. Daha maraqlı olar məncə. Bəli, Süleyman bəy, istəsəniz aça bilərsiniz. Dilərə xanım, mikrofonunu açıb soruşa bilərsiniz. Süleyman müəllim, siz çöndərirsiniz orada slaytları. Amma bizdə birinci o travmatik stres olaraq qalır. Yəni biz görmürük digər slaytları. Orada yazırlar, onu demək istəyirdim ki, sizə. Yəni biz digər slaytları görmürük. Aa. Так. Tamam. Да мы их не видим. Там ничего не видно, только первый, который та травматик стресс, şiddet stresi pozuntusu. Только это. И больше ничего. Только это видно. Ага. Я вас понял. Большое спасибо. Сулейман Бей, возможно, вы вот как бы камеру, экран открыли, когда презентацию открывали, ее не раскрыли до конца, может быть, не знаю, как-то вот так. Сейчас давайте я еще раз попробую. Давайте еще раз попробую. Так, демонстрация экрана. Поделиться. Сейчас всем видно? Ha, bayağı yaxşıdır. Əladır, indi görünür. Görünür. Onda mən bir balaca arxaya qaydım. Aha. Mən çevirirəm, görsənir? Çevrilir. Ha, indi göstərir. Aha, tamam. Tamam. Onda bax burada mən sadəcə o ən önəmli məsələlərə toxunum. Həmən bax bunu da balacalaşdıraq. Maniyyət öyrətməsin bizə. William Cullen 1776-cı ildə nevroz sözünü ilk dəfə işlədən bir şəxsdir. Və ondan sonra biz danışdıq ki, sonra dərman məsələləri gəldi. Bromlardan, opiatlardan və s. dərmanlardan istifadə etməyə başladılar. Və bu məşhur Ernst Kretschmer-di. İlk dəfə həmin o PTSD-ni təsvir eləməyə başladı öz kitablarında. Və 1989-cu ildə ABŞ-da Vietnam müharibəsi məsələsi ki, Vietnamdan qayıdan əskərlərlə işləməyə başladılar və EMDR terapevtlər nə üçünsə başladılar müəyyən bir ana fokuslanmağa. Və həmən o anı aradan götürən kimi PTSD-nin simptomları azalmağa başlayır və ya itməyə başlayır. İkinci nə cəlb elədi? Nəticələr göstərdi ki, stresə qarşı olan psixoloji reaksiya birbaşa stres faktorunun qüvvəsindən asılı olaraq bədən yaddaşında qalır. Və belə bir formula əmələ gəlir. Fikir verin, bu sarı hərflərlə yazmışam. Stres faktorunun qüvvəsi bərabərdir psixoloji reaksiyanın qüvvəsinə. O da bərabərdir bədən yaddaşında qalma qüvvəsi.
Bu cür belə bir sistem düzelttim. Burada daha aydın görə bilərik. Tutaq ki, bir stres faktoru var burada. Bu partlayış da ola bilər, neyse başka bir şey de ola bilər. Eğer qəflətən belə bir şey baş verirsə, bizdə müəyyən bir psixoloji reaksiya olur. Qorxum, həyəcan, donma, disosiasiya, mənfi düşüncələr, əsəb. Psixoloji reaksiyamız varsa bizim, mütləq surətdə bədən daima bizimlədir. Bədən daima bizimlədir və bizimlə hər bir hadisədə iştirak edir. Burada bədən reaksiyaları başlanır. Flashbacklər, yuxusuzluq, narahatçılıq, bədən ağrıları, fantom ağrıları olur. Əgər əl itibsə, hansısa bir bədən üzvü itibsə, sonra ürək döyüntüsü ola bilər olsun, ağlama, gülmə və s. Bu gülməyə təəccüblənmək ümumiyyətlə iki cür abreaksiyaları var. Bir ağlama, bir də gülmə. Mənim təcrübəmdə, hətta onu videoda çəkiliş də eləmişəm, yəni halallığını almışam açığı əsgərimizdən. Yanıma bir nəfər müraciət etmişdi ki, Sevan bəy, məndə belə falan bir simptomlar var. Açığı özü müraciət eləməmişdi. Çox vaxt olduğu kimi valideynlərindən biri zəng vurmuşdu ki, zəhmət olmasa bir oğlumuzla məşğul olun, baxın, görün, bunda bir şey var mı? Biz hiss edirik ki, var, amma bu bizi aldadır. Nəsə, həmin adı insanla görüşdüm və belə bir şey fikir verdim ki, bu insan travmatik hadisələr danışanda gülməyə başlayır. İlk növbədə insan nə fikirləşir, bu manyaqdır, ya nədir, niyə belə olur? Amma yox, testlərdən keçirdəndə dissosiativ pozuntusu var. Sözsüz ki, və hər dəfə travmatik hadisələr danışanda gülməyə başlayır və üzrxahlıq edir və günah hissi oyanır bunda. Ki, üzr istəyirəm ki, mən gülürəm, buna əslində bəlkə də gülmək lazım deyil. Və sonra özünü sakitləşdirir ki, oldu keçdi də problem deyil. Süleyman bəy, bəlkə lazım deyil bu məsələyə girir. Onun sonra mənə gülmək istəyir, mənə vecimə deyil. Kimi sözlərlə özünü sakitləşdirməyə başlayır. Ona görə deyirəm ki, bu gülmə məsələsinə təcrüblənməyin. İnsanda iki cür abreaksiya olur. Bir ağlama ilə çıxar, bir də gülmə ilə çıxır stres. Və burada belə bir rəsm eləmişəm ki, daha biraz yaxşı başa düşək. Müharibədə nə baş verirdi? Stres faktoru. Stres faktoru burada 3 stres faktoru var. Sözsüz ki, bizim psixologiyamıza deyən zərbə 3 dəfə güclənir. Bu qorxular da güclənir, həyəcan da vəsə. Bunlar güclənirsə əgər, bədən də öz reaksiyasını 3 dəfə gücləndirə bilir. Və bu gətirib şiddətli stres pozuntusuna çıxardır və oradakı olan amillər artır. Bu cədvəldə bir məsələyə də çox diqqətlə fikir verə bilərik. Fikir versəz, ben burada tarihinə yazmışam, stres qüvvəsi. Misal üçün götürək, 4 səviyyəsində və 10 səviyyəsində. Tamam. Aşağıda keçən xətt stresin müddətidir. Bu stres 2 dəqiqədə ola bilər, 4 dəqiqədə ola bilər. Niyə mən bunlara fikir verirəm? Çünki o burada qeyd etdiyimiz kimi travmanın şiddəti və qalıcılığı bir neçə amildən asılıdır. Stresin qüvvəsi, bax budur. Stresin müddəti, neçə dəqiqə, neçə saat stresin içində olublar. Streslər arası müddət. Baxın, budur. Bu birisi slaytda mən bunu daha yaxşı göstərmişim. İki stresin arasında olan müddət. Niyə görə onu yazmışam, onu da sizə izah eləməyə çalışacağım. Stresə və yaxud streslərə qarşı daxili psixoloji müqavimət qüvvəmiz və stresə ya streslərə qarşı daxili fizioloji müqavimət qüvvəmiz də öz rolunu oynayır. Onları mən sadəcə burada cədvəldə göstərmirəm. Niyə görə müddət? Müddət çünki necəsə deyim, müəyyən bir stres faktoru olandan sonra
insanın beyninə və mərkəz sinir sisteminə müəyyən bir vaxt lazımdır ki, özünə gəlsin. Sonra sual çıxır, özünə gələ biləcək ya gələ bilməyəcək. Və yaxud nə dərəcədə özünə gələ biləcək bu insan. Bu çox önəmli bir amildir ki, bunu çox vaxt fikir vermirlər buna. Və əgər PTSD ilə nəticələnirsə, burada artıq birbaşa olan, misal üçün, distressdən sonra PTSD yaranır və nəticədə psixoaktiv maddələrdən istifadə aludəsinə gətirib çıxarda bilir. Burada iki başlı səhm qoymuşam. Yəni, ola bilər də olsun, ola bilmir. Ola bilər ki, olmaz. Amma bunlar da adətən ya sosial dezadaptasiya baş verir, ya affektiv pozuntulara gətirib çıxardır. Bunların da ikisi, hər ikisi gətirib yenə də bu psixoaktiv maddələrin istifadə aludəsinə gətirib çıxarda bilər. PTSD-nin simptomları. Onları simptomları iki yerə bölürük biz. Bir ümumi simptomlar var, bir də travmatik xatirələrdən qaçış simptomları var onların içində. Misal üçün, əvvəl bura baxaq. Psixoloji travmanı yada sala bilən hərəkət, yer, əşya, fikir və ya hissiyyatlardan uzaqlaşma. Bunu çoxsuz görmüşsünüz. Misal üçün, biz onların əsgərlərlə, qulaqcılarla işləyə bilmirik. Qəti qadağan deyəmiz ərdən. Çünki həmən o fısıltı və yaxud taqqıldı ki, gəlir qulaqlara, onlar bundan diksinirlər. Müəyyən pakrışqa, misal üçün, partlaya bilər küçədə, onların reaksiyası qeyri-adi olur. Ücə ses olanda, 2-3 nəfərdən çox ücə sesdən danışanda və s. bunlara təsir edir. Və onlar artıq bu günləri örgəşiblər ki, həmən yerlərdən uzaqlaşsınlar. Bu, onların artıq müqavimət qüvvəsi işə düşür. Özünü qoruma sistemi artıq əmələ gəlib onlarda. Depressiya baş verir onlarda, təklik, günahkarlıq, utancılıq hissləri. Kim onlarla işləyib, zaten bilir ki, onlarda bu hisslər var. Təkliyə gedərlər, tək qalmağa üstünlük verərlər, günahkarlıq hissləri olur onlarda, niyə mənlə belə baş verdi, amma dostumla başqa cür oldu və s. Və utancılıq hissi, eyni səbəblərdə. Yaşamağa marağın itməsi, apatiya. Bəli, yaşamağa maraqları itir, çünki uzaqlaşırlar, sosialdan uzaqlaşırlar, cəmiyyətdən uzaqlaşırlar, ailədən uzaqlaşırlar və maraq itməyə başlayır, apatiyaya uğurlar bunlar. Anhedonia deyiləsi bir sindrom var onlarda, həzz hissinin azalması ya itməsi. Həmişə itmir, hərdən bu həzz hissi çox qısalır, hərdən ümumiyyətlə yoxdur, heç də bunları sevindirmir hərdən. Hər şey, artıq bütün dəyərlər sistemi bunlarda alt-üst olur. Və buradan deyirəli gələn gələcəklə bağlı negatif fikirlər formalaşır. Artıq normal həyata qayıda bilməyəcəm, ailə qura bilməyəcəm, kariyeram olmayacaq və s. Bu da müxtəlif səbəblərdən, ya olduğu hal səbəbindən, düşkünlükdən, ya misal üçün bədən üzvlərini itirirlər və s. Və bu düşüncələr bunlarda dezadaptiv düşüncələr əmələ gəlir. Ümumiyyətlə, PTSD-nin simptomları isə, burada mən üzrəm, həm Rusçam, Azərbaycanca qoyuram, bəzi şeyləri ola bilər, bütün tərcüm eləməmişəm ki, hər iki dildə baxa biləsiniz. Səbəbsiz, misal üçün, hazırlıq. Səbəbsiz hazırlıq nəyə deyir? Nümətifir, nəyə bilicəməz. Onlar kimlənsə danışanda, ya yeni bir yerə gələndə, görür ki, biraz narahatlar, sanki nəyəsə gözləyirlər. O qədər bunlar gözləntidə qalırlar ki, artıq bunların sinir sistemi gözləntiyi əmr edir bunlara ki, hər an nəyisə baş verə bilər. Halbuki tam normal bir yerdədirlər, qonaqlıqda da ola bilsin, yaxud evdədirlər, kimlə sadəcə söhbət edirlər və s. Partlayışa bənzər reaksiya, zırvına reaksiya. Birdən özlərindən çıxa bilirlər. Mənim yanımda olanda bir neçə buna müşahidə etmişəm, sanki utanır məndən, amma partlamaq istəyir. Və deyir ki, plan şeydir, bu anlamırlar və yaxud şikayətlənməyə başlayır. Amma hiss edirəm ki, ona biraz imkan versə, bizə bir texnikalar var,
belə bir şey göstərə bilərəm sizə. Bunu açansa Mimiso dükkanına gətirdilər və mən bunu bu EMDR texnikalarında istifadə eləmək üçün aldım. Amma məncə bu çox insanlara xeyir gətirə bilər. Belə bir silikon toplardır. Bunları heç cür qırmaq belə dırnaqla hətta mümkün deyil. Çox adam bunu terapiyədə etmək istəyib, amma alınmayıb. Qəsdən yox sözsüz ki, əsəbdən. Bunları verirəm ki, sıx. Bunları sıx, ya əldən ələ at. Nə istəsən bunlarla et, bunu tullaya da bilərsən yerə. Bir şey olmayacaq. Və bu çox kömək edir. Öz qəzəblərini bu toplara çıxardırlar. Bunların yerinə sözsüz ki, başqa bir şey də seçə bilərsiniz. Emosiyaların kütləşməsi başlayır onlarda, agresiv olurlar, yaddaş və diqqət pozuntusu olur onlarda. Xanımlar və bəylər, bu yaddaş və diqqət pozuntusu çoxsunda var və onların o travmatik anlarını emal edəndən sonra adətən yaddaş və diqqət pozuntusu bərpa olunur, tam olaraq bərpa olunur. Ola bilər ki, bir dəfəyə alınmasın, amma get-gedə bu düzəlir. Neyron şəbəkə travmatik anlarla dolu olduğu zaman beyin yeni məlumatları üst yaddaşda saxlamağa çətinlik çəkir və unutmağa üstünlüyü verir. Adətən nəyi unuturuq? Lazım olmayan məlumatı unuturuq. Sizcə, siz onlara çox mühüm bir məlumat verə bilərsiniz və o özü də məntiqi cəhətdən bilir ki, bu məlumat mənim üçün çox önəmlidir. Amma bunun o neyron şəbəkəsində beyin üçün həzm olunmayan mühüm bir məlumatlar var. O anlar var ki, travmatik anlar var ki, beyin onu həzm eləyə bilmədiyi üçün daima üstə qalır. Həmin o flashbacklərdir, o negativ xatirələrdir və s. Və o operativ yaddaş sanki artıq tutulub. Ora yeni bir məlumat qəbul etmir. Ona görə o yeni məlumatlar ki gəlir, onları unutmağa başlayır. Və yaxud daxili yaddaşdan nəyəsə yuxarı çıxartmaq istəyir, yer yoxdur, çıxarda bilmir. Və deyir ki, yadından çıxıb, ad günlər yadından çıxıb, toy yadından çıxıb və s. Ümumi narahatçılıq bu aydındır, qəzəb tutmaları olur. Narkotik, bu qəzəb tutmaları hərdən, bir şeyə diqqət etmək istəyirəm, bu qəzəb tutmaları hərdən komorbid təbiətli olur. Yəni, bir neçə məsələ burada müdaxilə olur. Həm qəzəblənir, həm flashbacklər işə düşür, həm də bir dəfə bizim başımıza gəldi isteriya tutması tutmuşdu. Üç şey bir-birinə qatışdı. Mərdəkandakı, bəlkə tanıyırsınız, reabilitasiya mərkəzlərində idi, oradakı reabilitasiya mərkəzində idi. Və bir əskərlə çalışdığım an tam sakit idi. Amma birdən bu tutma ki başlandı, stolu aşırmaq istəyirdi, vurmaq istəyirdi, biz onu gücdən saxlayırdıq orada. Və bir kiçik bir amilə fikir verdi ki, onun deməli sol əli snayperdən vurulmuşdu və əməliyyat olunmuşdu. Əlinin daxilində, həkimlərin dilinə görə bir sim yerləşdirilmişdi müvəqqəti olaraq. Və təxminən 4-5 nəfər adam bunu saxlayırdı ki, bunun bu tutması bitsin. İynə vurdular, təsiri olmadı. 30 dəqiqə, 40 dəqiqə bunu saxlamışdı. Sonra sakitləşəndən sonra sözü götürüb düşünür ki, nə baş verdi, hansı xatirə bunu qıcıqlandırdı və s. Birdən soruşdum ki, üzr istəyirəm, bunu tutanda qolunu ki, hansı medsestra tutmuşdu? Zəhmət olmasa onu çağırın bura. Medsestra gəldi, soruşdum ondan ki, xanım, siz qolunu tutmuşdunuz, deyir, bəli. Qolunu tərpədirdi, deyir, bəli. Hardan tərpədirdi? Yəni, çiyindən ya əməliyyat olunan yerdən? Deyir, yox, çiyindən. Əməliyyat olunan yerdən tərpəndir. Tamam, yerə yıxılanda diqqət edir ki, elə yıxıldı yerə ki, özünü zədələmədi. İki. Üçüncüsü, bir an orada olmuşdu ki, onu bir çarpayda, o birisi çarpayıya uzandırdı ki, daha rahat saxlaya bilək, onu sakitləşdirə bilək.
Orada da böyle bir şey oldu. Gördüm bu salamat eliyle öz başına vurur. Ben de çiğnimi koydum onun elden altına ki ben belime vursun, başına vurmasın. Ve mesafeni yakınlaştırdım ki belki zərbəd olmasın. Gördüm bir defa vurdu, diyandı. Sonra ben çektim çiğnimi. Gördüm eli öz başına, öz saçlarına toxunan kimi başladı vurmağa, tədən saxaldı onun əllərini. Bu hamısı hissediyen əlamətləridir və konsilium təşkil etdiyi orada həkimlərlə və aldanılmadı. Çünki bundan sonraki günlərdə isteriya tam olaraq bir neçə gün davam edirdi. Sonra ona müəyyən sözləri deyəndən sonra bu tamaşalar bitdi. Narkotik maddələrdən və dərmanlardan sui-istifadə sözsüz ki olur. Bilirsiniz, bəziləri heç anlamır ki bu narkotik maddədir. Sadəcə bunu bir şey maraqlandırır. Mən bunu içəndən sonra ağramıram. Bir dəfə, iki dəfə və yaxud yata bilmirəm. Hər şeyimi verməyə hazıram ki yatım. Və dərmanları içməyə başlayır. Və dərmanları içə-içə artıq bir növ örgəşir və avudəçilik yaranır bunlarda. Öncədən düşünmədən. Tamam. İdarə olunmayan xatirələr. Yəni onlar o xatirələri bu OKR-dən fərqli olan bir şeydir sözsüz ki. Bu xatirələr hətta çox vaxt bir tərəfdən idarə olunmur. Bir tərəfdən də onlar üçün çox əzizdir bu xatirələr. Ona görə təəccüblənməyin. Hərdən onlara deyəndə ki, gəl bu xatirələri səndən yığışdıraq, ki sənə əziyyət verməsin. Deyir, bunlardan başqa nəyin var ki? Belə bir söz eşidə bilərsiniz. Və burada sözsüz ki, bizdə psixa eğitimə böyük ehtiyacımız olur biraz onlara izah eləmək və s. ki, yaddan çıxartmayacaqsan, sadəcə incitməyəcəksən bu xatirələr. Qalüsinasiyaya bənzər xatirələr olur. Yuxusuzluq barəsində zaten biz danışmışıq. Siz bu beyin travmatik məlumatlarla, operativ, beynin operativ hissəsi travmatik məlumatlarla dolu olanda hərdən gözlərini yummağa qorxurlar. Ki incidəcəyi, təzdən mən orada olan ağrımı görəcəm və yaxud hiss edəcəm, yenə də həmən o insanı görəcəm. Məsələn, bir anda danışım. Xəstəxanada bir nəfərin yanına düşdük. İki qardaş idi, iki doğma qardaş. İkisi bir yerdə könüllü gediblər, ikisi bir yerdə yaralanıblar və ikisini bir yerdə gətirmişdilər xəstəxanaya. Biri normal idi. Zahirən imtina etdiməyə kömək lazımdır. Qardaşıma kömək edeyim və qardaşına kömək eləməyə başlayanda belə bir şey söylədi. Dedi ki, mənə elə bir dərman verin ki, yatmağa qorxmayın. Dedim, yatmaqdan qorxanda baş verir, nə görürsən? Zaten bildim ki, bu nəsə bir yuxu görür mütəmadə. O təkrar olunan yuxular olur bunlardır. Dedi ki, bir hadisələr danışmaq istəmirəm. Sadəcə o məni narahat edir. Və bir şeyə də diqqət etdi ki, əsgərlərimizin əksəriyyəti bəzi sözləri başqa sözlərlə əvəz edir. Misal üçün, qorxuram sözünü 98% əsgərlərimiz demək istəmirdi. Deyirlər, həyəcanlıyam, çox həyəcanlıyam. Belə bir sözlərdən istifadə edir. Yaxud məni çox belə dəhşətli dərəcədə narahat edir, deyirdilər belə. Amma travmatik hadisəni emal edəndən sonra gülə-gülə etiraf edirdilər ki, doktor, bilirsiniz, məncə qorxmaq ayıb deyir ki, hər insan qorxardı da ondan. Bəli, əlbəttə ki, sözsüz ki, sakitləşdirir ki, orada hər bir, yəni bilinmir, biz orada olsaydıq nə edərdik, yəni bu tam normal olan bir hadisədir ki, sən qorxasan. Və suicidal fikirlər. Bəziləri artıq dözə bilmirlər. Bu təəssüf hissi, günahkarlıq hissi artıq onları o qədər bezdirir ki, bu hissiyatlarla yaşamaqdan imtina etməyə başlayırlar. Yəni, istəmirlər bunu yaşamaq. Və istəyirlər ki, bu əziyyət bitsin deyə suicidal fikirlər başlayır bunlara yaxınlaşmağa. Bu da mən internetdən bunu götürdüm.
dediğim gibi Amerika'da bu tədqiqatlara çok önem verirler ve hal-hazırda çoxlu fondlar, kitablar, jurnallar, imdiyar ve müharibədə iştirak etmiş əsgərlərə ait məqalələr yazırlar, dəvətlər edirlər. Misal üçün, burada var EMDR Treatment for Traumatized US Military Woman. Burada misal üçün, qadın əsgərləri ayrıca çağırtırlar, onlarla işlərlər, qrup terapiyaları təşkil edirlər onlar üçün. Kitablar bırakırlar, broşurlar bırakırlar, çoxlu sayda fondlar var vesaire. Misal üçün, burada yuxarıda fikir verə bilərsiniz ki, hətta belə bir lozumla yazılır ki, free and confidential therapy. Yani tam konfidensial, heç kimə danışma içində olanlar, bəzi insanlar utanırlar içində olanlar danışma. Halbuki orada böyle bir şey yok ama bu onun etiqadıdır. Mən utanıram bunun hakkında ki, mesela danıştım, sanki mən şikayetçi olacağım, sanki yaxud mənə başa düşməzlər vesaire. Ve EMDR terapiya tam şərait yaradır ki, insan danışmasa da öz terapiyasını sözsüz ki, böyük fayda ilə elde eləsin. PTSR nə kimi pozuntuları əhatə edə bilir? Mən dedim axı söhbətimizin əvvəlində bu çox spektrumlu belə bir travmadır. Burada posttravmatik stres pozuntusudur, şiddətlənmiş posttravmatik stres pozuntusudur, dissosiativ pozuntu, nevroloji simptomlarla epileptik olmayan tutmalar olur orada. Bir nümunə də gətirim sizə. Əsgərlərimizdən biri 2-3 seans gəlirdi veya normal, asta-asta irəliləyiş gedirdi onda, ama normal irəliləyirdi. Ve günlerin bir günü bana dediler ki, Sema Bey, bunun tutmaları olur. Ama ne tutmaları bilmirik. Ve çekilişler etmişik vesaire ama tam hekimler karara gelebilmirler. Ola bilsin ki, epileptik tutmalardır, ola bilsin yok. Ve günlerin bir günü ben onu artık gözlürdüm otaqda. Dediler ki, Sema Bey, bir yarım saat belki gecikti, belki de gelmedi. Ne olur? Biz ikinci mertebede tutması tuttuk. Bu şehirdeki rehabilitasiya mərkəzində dedi. İcazə aldım ki, bir mən də düşün bir ona baxım. Ona baxdığımız an fikir verdim ki, bir həkim əlini sığallayır. Bir həkim əlini sığallayır, sakitləşdirir. Gözləri qapalıdır, bir balaca açıqdır və gözlər içeride tərpənir. Sanki bu nəyəsi müşahidə edir. Sanki bir filmə baxır və yaxud yuxu görür. Ardınca bir neçə həkim də otağa girdi və medsestralar deyə həkimlərdir, mən açıq bilmirəm və birbirlə danışmağa başladılar. Biri təəssüfləndi, vay, can və s. və ses biraz qalxdı və gördük ki, həmən bu əsgərimiz yumruğunu çarpaya vurdu, kışkırarak ki sakit olun da maniye edirsiniz, maniye törədirsiniz. Hamı sustu. Sondan sonra dikkat yetirdim ki bu yine de sakitleşmeye başlayır ama təngi nəfəs olmaq şərtiyindən ürək döyüncəsi de çox idi, yüksək idi və gözleri hələ də qaçırdı sağa sola. Dedim ki bu flashback'tadır. Bu indi bizden değil, bu indi müharibədədir. Yani daxilən bu adam hal-hazırda müharibədədir. Ve bizi de eşidir, yani iki ayağın orada değil. Ve siz sesinizi artıranda bu sadece ne edir? Yani siz onu maniyet öğretirsiniz. Ki tam olarak o hadisede olsun. Kimisi xilas edir orada veyahut neyse baş. Biz yandıq. Bir bacım ben de bunu biraz sakitleştirdim. EMDR texnikalarıyla bir 5 dakikadan sonra durdu. Sigaretini götürdü. Üzr istedi hamısından. Çok terbiyeli mədəni bir insan idi. Hamısından üzr istedi ve otaqdan çıxdı ki, icazə verin ben biraz sigaret çekeyim. Sonra kalkarım yuxarı işleyerek. Baxın, belə bir şeyler de olur. Belirlikle dissosiativ pozuntu nevroloji simptomlarla NIT pozuntusuyla.
Bunlar da çok gömülür. Nit pozuntuları da bir neçə səbəbdən olur. Çox vaxt belə bir hadisədə danışım sizə. Əsgərlərlə işlədiyiniz vaxt bir müddət oldu ki, bir neçə EMDR-ı bilən psixoloqlarımız bir qrup şəklində getdiyi rehabilitasiya mərkəzinə kömək eləməyə. Onlardan səhv salmıramsa biri Nərgiz xanım elə burada da iştirak edirdi. Əskərlərlə işlədiyimiz zaman bəzən olurdu ki, kiminsə əli yaxşı işləmirdi, EMDR-dan sonra əli yaxşı işləməyə başladı və yaxud gezə bilmirdi, normal, axsıyırdı, axsamağı getdi və biz onu təcrübələndirdik ki, bu nə olan bir şeydir. Amma hər şey EMDR-a yazmaq istəmirəm sözsüz ki, ola bilər surətləndirib prosesi, amma bizim əskərlərimizin əksəriyyətində baratravmaları var. Yəni, biz hamımız bununla çox yaxşı tanışıq, kimlər ki işləyib. Paratravmanın təbiəti nədir? Partlayış baş verəndə, partlayışın o dalğası, səs dalğası mı deyim, gəlir, insanı çırpır divara və yaxud bir 3 metr qırağa tullayır, və yaxud yuxarı qaldırır, yerə çırpır və eyni zamanda insanın beyninə çox güclü təsirini göstərir. Yəni, beyin bir növ sirkələnir. Amma sirkələnmədən də fərqlənir bu. Beyin bir növ sıxılır. Və sıxılanda bu beynin üstündə olan o sanki bu neysə deyim, üstü, belə şeylər var, o çuxurlar və s. Onlar sıxılır, bir-birinə toxunur və insanın müəyyən funksiyaları məhdudlaşır. Burada həkimlərimiz heç bir şey eləyə bilmirlər. Sadəcə gördüyürlər ki, beyin deformasiya olandan sonra özü asta-asta öz yerinə qayıtsın. Nə qədər qayıdacaq, onu da bilmirlər. Dəqiq, birində bu 5 gün çəkə bilər, birində 1 ay çəkə bilər, birində bundan da çox çəkə bilər. Və qayıdanda sanki müəyyən beynin o hissələri azad olur gərginlikdən və müəyyən bədəndə olan funksiyalar qaytarılır. Onun içində əl də ola bilər, əzələn funksiyası da ola bilər, danışıq funksiyası da ola bilər və s. Kəskin stres reaksiyaları, komorbid pozuntular, bunun haqqında artıq biz danışdıq. Fobiyalar, panik ataklar, həyəcan pozuntusu. Baxın, görün, nə boyda spektrla işləməyi bacarmalıyıq. Yəni, bunu mən psixoloqlarımıza müraciət olaraq deyirəm. Bilirəm ki, çoxlu psixoloqlar kömək məqsədi ilə ürəkləri yanaraq, bir vətəndaş olaraq öz töhfəsini vermək istəyiblər bu işə və yardımcı olmaq istəyiblər. Amma diqqətinizi cəlb edirəm ki, bax, bu dediyim simptomlarla ayrı-ayrılıqda işləyə bilirsinizsə, PTSR-lə də çox rahat işləyə bilərsiniz. Burada bəzi qeydlər eləmişəm. Uzun illər PTSR, baxın, fərqlidir, bunu da artıq biz toxunduq bu məsələyə. Burada sanki mən bir şey demək istəyirəm sizə. EMDR terapevtlər birinci gündən olaraq metatravmaya baxışları fərqli olduğu üçün insan travmatik hadisədən dərhal sonra EMDR terapevtin köməyini almalıdır, deyirik. Belə yanaşıraq. Çünki bu travma belə bir xüsusiyyəti var. İki önəmli xüsusiyyəti var. Bir, kök salır. İllər, günlər, yaxud illər keçdikcə dərinə gedir. Onu getdikcə çətin olur çıxarmaq o travmanı. Bir də şaxələnir. Şaxələnməyi də çox görmüşsünüz 100%. İşləyirsinizsə siz psixoterapevt kimi. Mən bir misal deyəcəm. Uşaqlıq travmalarımız. Çox uzağa gedmirəm. Bəzi insanlar uşaqlıqda olan travmaları yadda saxlamayıblar. Soruşuruq onlardan, deyir, yadında deyil. Hissə nəyəsə hərdən yadda qalır, hərdən ümumiyyət də yadda qalmır. Və şaxələnmə məsələsi. Bu necə olan bir şeydir? Şaxələnmədə zaten ən belə yayılmış misalı deyək,
İnsan sevdiği insandan ayrılır. Neyse müemmalı şekilde ayrılır ve deyir ki, misal üçün oğlan pis oğlandı. Məni attı getdi. Çox keçmir, gəlir terapeutin yanına, deyir ki, mən fərri oğlan görmürəm indi. Yahu kişilər deyirlər, hani mənə fərri qız görsədin harada var. Sanki həmin problemi ümumiləşdiriblər, şaxələndiriblər. Amma öncə belə deyirdi, öncə bir insan pis idi. Sonra kimsə bu ilə tanış olmaq istəyib yenidən, deyib, yox, bununla tanış olmayacaq, artıq beyində travma var və dezadaptiv fikirlər irəli gətirir, negatif fikirlər beyinə gətirdiyi üçün hamısını qovur və deyir, hamısı pisdir və sonra deyir ki, ümumiyyətlə yaxşı bir oğlan yoxdur. Aha. Və sözü ki, bu ümumiləşmə məsələsi ilə mühüm bir texnikalar var ki, təzdən o travmanın şaxələrini budaqlaya gətirir təzdən, çıxardırıq öz yerinə. Bir misal deyəcəm burada. Bir dəfə bir xanım gəlir və belə bir söz bir deyir ki, doktor, bilirsiniz, mən belə bir qənaətə gəldim ki, ətrafımda kişi xeylağı ümumiyyətlə yoxdur. Mən kişi görmürəm. Mən də oturmuşam bunun önündə, deyirəm, təşəkkür edirəm sizə. Baxdı, güldü. Deyir, yox, sizi nəzəri saxlamıram. Deyir, yenə də təşəkkür edirəm. Yəni, ya mən kişi deyiləm, ya mənə kişi kimi baxmırsınız, ya nə baş verir burada. Yox, bilirsiniz, bax, deyirəm, bir dəqiqə. Atan, qardaşın var mı? Onlar nəzəri saxlamıram. Mən başqa bir şey demək istəyirəm sizə, deyirəm, eşidirəm sizə. Nəyəsə, fırlandı. Yəni, bax, bilirsiniz, belə bir hadisə baş vermişdi. Bir oğlan var, açıq sizə deyəcəm, halbuki gəlmirsən, açıq deməlisən, mən də sakitcə qulaşıram mən. Mənlə belə bir şey elədi, demədən qapatdı telefon nömrələrini və s. Sadəcə bir iki kəlmə deyir ki, biz birbirimizə uyğun deyirik və mən daha aramadı. Nə izah etdim, nə bir şey və s. Fikir verdi, sənə ümumi düşüncə ilə gəldi, biz onu müəyyən bir üslubdan qaytardı o tərəfdən hara ki, fokus geçsin, sadece bilmiyorum kimden ki bu travmanı alıp orada gayetsin. Tamam, bu sadece bir numuneydi. Qayda bizim cədvəlimizdə. Travmalar müharibədən öncə alınan psixoloji travmalarla uşaqlıq, yeniyetmə, böyük vaxtlarında kəsişə, yaxud üst-üstə gələ bilir. Bəli, mən bunun da barəsində bir məlumat vermək istəyirəm sizə. Niyə də nümunə ilə? Əskərlərimizin biri nəsə bir söhbət eşitdi və onda bu partlayış baş verdi, əlinə bıçaq götürüb, deyir, mən o adamı öldürəcəm. O adam da qohumudur. Evdən çıxaraq bunu başqa qohumlara tuturlar, saxlayırlar, yerə yıxırlar, andaman verirlər, yalvar yaxar edirlər və s. Bu sanki bir 20 dəqiqədən sonra özünə gəlir. Özünə gələndən sonra utanır və gedir otağına qapanır, mənə zəng vurur axşam ki, sabahlar yanınıza gəlmək istəyirəm. Dedim, oldu, tamam, yaxınlar. Zaten onlarla biz məşğul olurduq layihə çərçivəsində. Gələndə dedi ki, Səman bəy, belə bir şey, çox qəribə bir şey baş verdi. Mən sanki bir skafandrın içində idim və bir şey görürdüm ki, mən onu gedib öldürməliyəm. Mən necə bunu düşünə bilərəm ki? Bəs mən onu öldürsəydim, bəs onun balaları, onun yoldaşı, biz ailəlicə bir-bir düşmən olacaq, mən bunu dərk edirəm. O an mən bunu necə fikirləşməyə bilərdim ki? Bir affektiv haldaydı. Və biz onunla işləməyə başlayanda EMDR terapiyada belə bir üslub var, floatback, yəni arxaya axış. Ki görək, ilk dəfə haçan tanış olub bu cür halla? Yəni, olubmu belə bir hal öncədən, ya olmayıb? Harada öyrənib bunun bədəni bu cür reaksiya verməyib? Və
əskərliyə getməmişdən öncə belə bir şey baş vermişdi. Uzun müddət sevdiyi qız rəhmətə gedir və bunu ona deyəndən sonra həmən bu qəribə bir hala düşür və uzun müddət küçələri gezir və özünə gələndə görür ki, bu həmən o qızın qəbr üstündədir. Yəni, qəbr daşının başında dayanıb, artıq üşüyür və evə qayıdır. Bu, onun yadına düşdü ki, belə bir şey olmuşdur. Fikir verin, burada köhnə travma indiki travma ilə üst-üstə gəlir, kəsişir. Yəni, bu affektiv halı daha da güclənir. Qıcıq başqa bir şey olur tamamilə. Bu da belə. Dissosiativ pozuntu əmələ gəlir, artır və ya kəskinləşir. Bu ilə də biz çox rastlaşırıq. Demək olar ki, bütün əskərlərdə belə bir hallar var. Ümumiyyətlə, müəyyən bir test var. Hər bir əskər gələndə, əskərlər və adi insanlar gələndə çox vaxt mən bu testi edirəm ki, görüm insanda bu dissosiativ pozuntu nə səviyyəsində? Misal üçün, orada belə bir suallar olur. Güzgəyə baxanda özünüzü görürsünüz ya özünüzü tanıyırsınız, ya özünüzü tanımırsınız. Vaxt itkisi olur sizdə və yaxud vaxt itkisi olmur. Özünüzə müəyyən vaxtlarda qırağdan baxırsınız, ya özünüzü iştirakçı kimi hiss edirsiniz həmin hadisələrdə. Ətrafda olan hadisələr nə gözdən baxırsınız. Yəni, bu kimi suallar olur ki, biz bilək, İnsanda dissosiasiya nə dərəcədə güclüdür? Yəni, əlimizə bir maddəni götürəndə, bilməli ki, bu maddə ilə nə inəyə bilərik biz? Tamam? Və bu çox önəmlidir. Və başqa bir test də var, ondan çox vaxt istifadə edirik. TEO, test trudnova detstva, rusçə gedir, bizim dilimizdə çətin uşaqlıq testi, o da 10 dənə sual. Orada 10 dənə sualdır və bu 10 sualdan nə qədər çox cavab bəli olacaqsa, biz o qədər də çətinliklə biz rastlaşacaq. Və belə bir sual verdilər, çox maraqlıdır. Demək, hücum bir. Təcrübədən, ölüm digər təcrübədən bir-bir ilə birləşib, düz başa düşdünüz. Bəli, düz başa düşdünüz. Həmən o partlayışlı reaksiyası müharibədən qalan bir yadigar oldu bunda. Və bundan öncə yaranmış dissosiativ pozuntusu və affektiv pozuntu burada artıq iki travmanın birləşməsində güclənir. Ki, bunu 4-5 nəfər adam yerə uzandırıb, üstündə uzanıb, andaman verirlər. Bu, eşitmirdir zaten onları. Bu, tədricən özünə gələ-gələ, birdən görür ki, əlində bıçağı var, ala bilmirlər əlindən. Dayısı, əmsi bunun üstündədir, utandığından bilmirdi. Neyinə sön, çünki rayon yerində idilər və orada bu böyük kişi münasibətləri və s. And içəndə andaman verirdilər atasının adına, anasının adına və görəndə ki, onlardan eşitdi ki, niyə görə gedirdi ora, sonra başlayıb tədricən yadına salmağa ki, həm belə bir söhbət olmuşdu, eşitdim və gedib onu öldürmək istəyirdim və s. Onun halı daha da pisləşmişdi. Bəli, belə bir şeylər çox olur. Belə bir şeylər çox olur. Dissosiativ pozuntular ümumiyyətlə ayrıca bir mövzudur psixoterapevtlər üçün. Bunu hamıya tövsiyə edirəm ki, bu dissosiativ pozuntularla daha yaxından tanış olasınız. Çünki təcavüzlərlə işləyənlər varsa, onlarda da, yəni çox çətin uşaqlığı keçirdilərsə, uşaqlıq uzun müddət döyülürdülərsə və s. Onlarda bu dissosiativ pozuntular həmişə olur. Bir misal da bundan gətirir. Misal üçün, bir uşaqla işlədiyimiz an uşaq danışırdı ki, məni bu günə döyürdülər, məni belə edirdilər falan. Mən soruşdum ki, biz uşağın danışmağından elə hiss olunurdu ki, çox şiddətli döyür, yəni ayaqla, təpi ilə və s. Və ondan soruşam ki, sən necə dözürdün bunu bəs? Mənə çox qəribə bir cavab verdi. Güldü, dözmürəm ki. Mən onu heç hiss eləmirəm.
birinci iki zərbəni hiss edirəm, sonra hiss etmirəm. Dedim, bəs nə olur? Deyir, mən başqa yerdə oluram. O vurur da özü üçün. Mən başqa yerdə oluram. Artıq onun beyni bunu o dərəcədə qoruyur ki, bunu söndürür zərbələrdən. Deyir, birinci iki zərbəni hiss edirəm. Ondan sonra mən başqa yerdə oluram. O da döyür döysün də. Çox qəribə bir şeydir bu. Kəllə-beyin travması olduqdan çox ehtiyatlı olmaq lazımdır. Qıcıq xatirələr komorbid tutmalarla nəticələnə bilər. Bu mövzuya axır biz artıq toxunmuşuq bir balaca. Bu kəllə-beyin travması. Kəllə-beyin travması, ümumiyyətlə əskərlər yanınıza gələndə, indi də mütləq surətdə onlardan soruşmaq lazım kəllə-beyin travması var ya yoxdur. Bu çox önəmli bir şeydir. Çünki kəllə-beyin travmalarının nəticələri çox fəsadlı da ola bilir. Qan sızmaları olur, qan laxtalanmaları ola bilir beynin içində. Bu halda o bəzi hallarda özü sorulub gedə bilir, bəzi hallarda əməliyyata ehtiyac var və hər iki halda bunlarla işləmək çox təhlükəli olur. Bunların əksəriyyəti tutmalar, yəni o qeyri-epileptik tutmalarla nəticələnir və onlardan xahiş edəsək ki, travma haqqında danış, yaxud onları travmaya tərəf yönəlsək, həmin tutmalar, əsmələr başlayır, həyəcan, kusmalar ola bilər, olsun, halları pisləşə bilər, çox şiddətli ağrılar gələ bilir onlara, sonra onları sakitləşdirmək biraz çətin olur və burada retravmatizasiya baş verə bilər. Mən niyə deyirəm, cəsir bozuntularla çox yaxından tanış olmaq lazımdır, mükəllə beyin travmasıyla, onların şəraiti ilə, halları ilə ki, retravmatizasiya olmasa, yəni travmanın təkrarlanması baş verməsin. Flashback olanda onlar yenidən onu yaşayırlar. Tamam. Çünki belə bir halda o yenə də sizin yanınıza gəlməyəcək artıq. Qorxacaq gəlsin ki, yox, mən oraya gedirəm, mənə pis olur. Və danışıq terapiyası. Danışıq terapiyası demək olar ki, kömək etmir. Hörmətli psixologlar, psixiatrlar. Danışıq terapiyası çox vaxt ziyan verməyə başlayır. Burada qəribə bir şeyə rast gəldim. Qəribə deyil əslində, yəni normal bir şeydir. Bir neçə psixologlardan işitdim ki, onlar danışmağa cəhd edirlər ki, bu düşüncə ilə ki, insan danışsa biraz boşalır. Bilirsiniz, bu düzgün düşüncədir, amma əskərlər üçün həmişə uyğun gəlmir bu. Çünki əskər danışanda və yaxud üzr istəyən təcavüzə uğramış bir xanım o dəhşətli travmatik hadisə haqqında danışanda bir neçə kanal işləməyə başlayır. İlk düşüncə kanalı işləmir. Düşüncə kanalı ilə bir yerdə emosional kanal işə düşür. Bədən hissiyatı hissiyatı işə düşür. Və insan sanki yenidən həmən şeyi emosional və bədənsal yaşamağa başlayır. Və orada yenidən travma ala bilər. Bizdə müəllimlərdən biri belə bir şey təklif etmişdi. Deyir ki, bilirəm ki, artıq yanınıza bir kəs otursa, ki, təcavüzə uğrayıb, istər fiziki təcavüz olsun, istər seksual təcavüz olsun, siz onu görürsünüz və bilirsiniz artıq onun danışmandan. Amma onu ona deməyin ki, sizlə belə bir şey olubmu? Çünki bu çox vaxt sanki yenidən oynan həmən şeyi edə bilər. Mənasına və hissiyatlarına gətirib çıxardır. Onlarla danışın, ta onlar özləri sizə ürəklərini açana qədər. Çünki özü psixoloji cəhətdən hazır olmalıdır ki, bunu sizə söyləsin. Tamam. İndi əskərlərə qayıdınca, biz onlardan xahiş edirik ki, danışsınlar. Bilirsiniz, bizim reaksiyalarımızdan artıq əskər başa düşür ki, mən onu anlamıram. Orada bizim aktorluq funksiyalarımız da məhdud olur. Mən niyə aktorluq funksiyası deyirəm? Mənim müəllim həmişə deyib ki, əsl psixoterapevt bir balaca aktor da olmalıdır. Və onun sözündə böyük bir həqiqət var. Biz hərdən oynayırıq. Hərdən maraq göstərir, halbuki bizə maraqlı deyirik. Hərdən biz orada özümüz də bu söhbəti girişmək istəmirik, amma işləmək zorundayıq və s. və ilaq. Amma
müharibə iştirakçıları bizə müəyyən hadisələri tanışdırdıqları zaman onlar hiss edirlər ki, biz onları başa düşmürük və danışmaq istəmirlər. Və belə bir sözlərə gətirib çıxırlar ki, ora qayıtmaq istəmirəm, dağa, məni anlamırlar. Halbuki terapevt deyir ki, çox yaxşı söhbət elə deyir ona. Amma o çıxır deyir, məni anlamırlar. Bunu deyir, ya, hərdən deyir, belə bir tövsiyələr veririk əsgərlərə misal üçün. Biz yox, sözsüz ki, bəzi psixologlar belə bir tövsiyələr verir ki, həyat davam edir, siz bunu yaddan çıxartmalısınız, bu artıq olub keçib. İnandırım sizə ki, bu tövsiyələr onlara çox böyük qıcıq yaradır. Çünki o sizə qayıt edəcək, deyəcək ki, heç bir şey keçməyib, mən bunu hər gecə görürəm. Heç bir şey keçməyib, mən dostlarımın ailələrini artıq neçə aydır ki, ziyarət edirəm, onların qəbirlərini ziyarət edirəm, heç nə keçib gedməyib. Və bəzi adi insanlar üçün normal və məntiqi görsənən xoş sözlər onlarda qıcıq yaradmağa başlayır. Və müharibəti ki, hadisələri anlayanları hiss edilir. Buna da artıq bu mövzuya mən toxundum. Tak. Üzr istəyirəm. Desən, burada suallar vardı. Çox sağ olun, maraqlı webinara görə çox təəssüf ki, çıxmalıyam. Buyurun, buyurun Samirə, Samirə xanım. Link var. Tak. Bir EMDR formasında bunu biraz anlamadım. Nəinki onlarda hər pasiyentdə qıcıq yaradır. Bəli, bəzi pasiyentlərə bunu demək olmaz. Sadəcə bizim mövzumuz əsgərlər olduğu üçün mən de bu haqda danışaraq bunu deyirəm. Almaqlar üçün o formada tövsiyə edirlər. Bəli, ona görə mən bu mövzuya toxunuram. Biz necə kömək edək? Biz necə kömək edək? Nurana xanım yazıb. Bilirsiniz, mən hər dəfə müəllimin sözlərinə qayıdıram. Günlərin bir günü bizə tövsiyə etdi ki, biz Avropa akreditasından keçməliydik və orada da iki modulu bitirməliydik və bizdən imtihan götürüldü və deyir ki, bilirəm ki, çox çətin mövzularla çalışırsınız. Amma bir söz sizə hədiyə edəcəm, onu qulağınızdan asın və heç vaxt çıxartmayın. Biz də qələm dəftərlərimizi götürdük ki, bu nəsə bizə deyəcək və bizə belə bir çox sadə bir söz idi. Dedi, yadda saxlayın və həmişə özünüzə deyin, mən Allah deyiləm. Bilirsiniz, bu sözləri eşidəndə biraz təəccübləndik, amma çox dərin bir məna daşıyır. Yəni, demək istəyir ki, siz hər şeyi bacarmıyorsunuz. Müəyyən şeyləri bacarırsınız. Nə olsun ki, çox çətin bir şeylərlə işləyə bilirsiniz. Təcavüzlər, müfəssərlər, fobiyalar, şiddətli, bu somatik ağrılar və s. Amma deyir ki, siz Allah deyilsiniz. Müəyyən şeylər olacaq ki, siz onu bacara bilməyəcəksiniz. İndi mən bu sözü hörmətli psixoloq və psixoterapeutlarımıza da yönətmək istəyirəm ki, hər bir psixoterapeut və yaxud psixoloq da nəsə çox yaxşı alınır. Məndə o alına bilməz. Amma sizdə çox gözəl alınır o. Nəsə alınmır. Və biz yəni, necə ki, özümüzə hiss eləyə bilirik, öz əl qabiliyyətimizə və yaxud zəhin qabiliyyətimizə hiss eləməliyik ki, nələr bizdə gözəl alınır, onlarla məşğul olmalıyıq. Bundan da başqa terapevtik yollar var. Əgər bizim terapevtik metodumuz buna icazə verirsə, biz bunlardan işləyək. Yox, icazə vermirsə, mən orada işləyə bilmirəm və bundan utanmaq lazımdır. Bugünləri həkimlərimiz 7 il, 8 il oxuyurlar bu tibbi. Cərrah-cərrahi ilə məşğuldur, diş həkimi işlərlə məşğuldur. Psixiatri ilə məşğuldur və bunlar bir-birlərinin sahələrinə keçmirlər. Bu da get-gedə formalaşacaq bizdə. Avropada bu çoxdan formalaşıb.
Günler mesela şimdi Arnie Hoffman'dan danıştığımız zaman seminarı var idi bu yakınlarda. Stres barəsində bir mühazirə deyirdi bizə. Artıq neçə ildir ki bu streslə məşğul olan bir klinikada çalışır. Yəni bunun fikri zikri stresdir. Stresin növləridir. Tamam. Və hansı texnikalardan istifadə etmək olar, hansı texnikalar burada yararsızdır və s. bu ilə məşğul olur. Günləri bütün mühazirələri də stresə aiddir. Bizdə hələ də bu yoxdur, hələ biz formalaşma yolundayıq. Sadəcə mən tövsiyə, məsləhət verməyə ehtiyacım yoxdur və ümumiyyətlə məsləhət verməyə xoşlamıram. Tövsiyə edə bilərəm ki, hər bir kəs, psixoloq, psixoterapevt bilməlidir ki, nə ilə işləyir, hansı bacarıqları var və hansı açarlar var bunun əlində. Hansı terapevtik məktəbin nümayəndəsidir və ona uyğun pasiyentlər seçə bilsin və onlarla çalışsın. Burada bir mövzuya toxunmaq istəyirəm. PTSP ilə işləyən psixoterapevt hansı texnikaları yaxşı bayanmalıdır? Misal üçün. Çox yaxşı səviyyədə bilməlidir. Rahatlama texnikaları. Çünki yanınıza gələndə çox vaxt gərgin gəlirlər. Rahatlamalarına ehtiyac var. Yaxud hər an gərginləşə bilərlər. Resurslama texnikaları. Yəni, daxili və xarici resurslar olur insanda, onlardan istifadə etmək ki, bir qüvvə verək buna, özünə gəlsin, gələcəkdə və yaxud indiki zamanda özünə bir təsəlli tapa bilsin, daxili təsəllilər tapa bilsin. Müdafiə mexanizmləri ilə iş texnikaları. Çünki müdafiə mexanizmləri bu insanlarda çox güclüdür. Ümumiyyətlə, bu texnikalar bizə hər zaman lazım olur. Metaforalarla iş. Bəzi insanlar problemi anlata bilmirlər və metaforik danışırlar. Deyir, doktor, mən sizə o hadisəni anlata bilmərəm. Amma həmən an sanki dünyam alt-üst oldu. Və bundan başqa bir şey demir. Bu bir metaforadan istifadə etdi orada. Dünyam alt-üst oldu. Hər necə mən bu 20 dəqiqə bundan söz çıxarmağa çalışdım, heç bir şey bundan başqa demədim. Mənə sadəcə bir yazılı gözləri ilə baxır və deyir ki, doktor, siz deyirəm axı, məni çətin anlayasınız. Bilirsiniz nə deməkdir dünya alt-üst oldu, hər şeyim alt-üst oldu, bütün dünyam. Axırda sadəcə bir kağız vərəq verdim buna. Tamam, bunu zəhmət olmasa bir təsvir edin. Bilirəm ki, siz rəssam deyilsiniz. Bacardığınız kimi bir xətt də olsun belə, iki xətt ola bilər, cızma qara olsun. Necəsə bunu bir təsvir edin kağızda. Onu təsvir etdi və onun o çəkdiyi cızma qaranın vasitəsi ilə biz onun travmasına keçdik, travmasına işlədik. Metaforalarla işi bacarmalıyıq. Torpaqlama texnikaları. Hərdən olur ki, uzun müddət sakitləşə bilmirlər və biz o texniki zemlenya, torpaqlama texnikalarından istifadə edib onları sakitləşib buraxmalıyıq yanımızda. Və həməşə bir gözümüz saatda olmalıdır ki, heç olmasa bunun üçün bir 15 dəqiqə vaxt saxlayaq hər ehtimala qarşı. Və nəfəs texnikaları. Sözsüz ki, bu həməşə bizim dadımıza qalır və kömək edir bizə. Biraz qabağa gedək. PTSP ilə işləyən psixoterapevt hansı pozuntularla işləməyi bacarmalıdır? Dediyim kimi, dissosiasiyalarla bir və ya bir neçə hadisənin təkrar yaşanması ilə, flashbacklərlə, qorxulu yuxularla, təkrar olunan yuxularla. Yəni bizdə EMDR-da belə bir ayrıca bir protokollarımız var. Təkrar olunan yuxularla iş protokolu var. Flashbacklərlə işlənmə protokolu bir balaca başqadır. Somatik simptomlarla, bədən ağrıları, gərginliklər, sıxıntılar. Bu bədən ağrıları və sıxıntılarına aid bir misal gətirəcəm sizə. Çox qəribə şeylərə müşahidə etdik. Sonra bilmişəm ki, artıq bunun haqqında müəyyən məlumatlar da yazılıb və deyilib yəngər asasiyasında. Sadəcə mənim anlayışım yox idi o an.
Əskərlərdən biri yaxınlaşıb dedi ki, təxminən bizim 5-ci görüşümüz idi. Dedi ki, Səman doktor, mən hər dəfə səhər oyananda əllər, qollarım sanki daş daşıyır. Çox ağırdır, həddən ağır. Çox ağırdır. Bilmirəm neyini. Tamam. Və işləməyə davam etdik. Və bir hadisəyə rast gəldik ki, o hadisəni emal edəndən sonra qolundakı ağırlıqlar getdi. Və diqqətinizi cəlb eləmək istəyirəm ki, bu ancaq səhər baş verir yuxudan duranda və təxminən 20 dəqiqə, 30 dəqiqə civarında. Ondan sonra normal bir halda qayıdır. Belə bir hadisə danışdı mənə ki, avtomatın güllələrini daşıyırdı bu. PK avtomatını səhv salmamışsa, çox ağır bir yük idi. Və deyir, o qədər qaçmışdıq bu yüklə, artıq qollarımı hiss etmirdi. Qabada səngər gördüm və dedim ki, ay Allah, bir dənə o səngərə çıxdım, uzanım, dincəlim. Deyir, çatdırdım özümü səngərə, atlandı ora, uzandım. Uzandım, əli uzanmağımla komandirin qışqırmağı bir oldu ki, durun ayağa səngərdən, qabağa irəli buranı vuracaqlar. Yəni, götürdüm belə bu çantanı təzdən, bax gördüm, başladılar minamiyotla vurmağa, biz qaçdıq qayalıq tərəfindən. Ya da doğru, qayalıq ya meşəli tərəfindədir, qaçdıq yenidə ora, bir xeyli qaçmışıq. Sonra deyil ki, orada bir yer tapdıq, və mən hindiyənə qədər yadıma salanda bilmirəm, mən o məsafəni necə qaçmışam. Yəni, bu boyda yüklən. Mən bircə sual verdim ki, birinci, mən insanın beyninə və şuuraltıdan gələn məlumatlara çox inanıram. Nə üçün bu hadisəni emal əsnasında danışdım mənə? Səhər, artıq bugün 5-ci, yəni 2-ci sesiyamızdır, bunun haqqında mənə danışmırdı. Səhər yadına saldı ki, əllərimlə belə olur, ağırlaşır və emal əsnası, sesiyamız əsnasında bu hadisəni yadına saldı. Yəni, neyron şəbəkəsində nəyisə orada bir uyğunlaşma duruza verdi. Bir səhər, bu hadisə səhər olmuşdu, təxminələ səhər təzə açılacaqdı. Biz gecə vaxtı hücuma keçirdik, sanki ya hücuma keçirdik, ya yer dəyişmələrimizi eləyirdik ki, səhərə yaxın artıq öz mövqeylərimizdə olaq. Dedim, aha, o da səhər olub və bu hadisə də səhərlər baş verir. Və qaytardım ona həmən hadisəyi, orada travmatik anı tapdıq, onu emal etdik və iki gündən sonra görüşəndə dedi ki, doktor, mən səhərlər oyananda daha o baş verir. Fikir verin, stres halında bədən əgər büdrəyirsə, insan büdrəməyə başlayır. İnsan əgər gərginlikdə idisə o stres vaxtında, qorxu vaxtında, həmən o gərginlik insanın bədənində qalır və sanki yazılır orada, müəyyən vaxtlar başlayır bir üzə verməyə. Başqa bir əskər haqqında bir nümunə gətirdim sizə. Dedi ki, mən səhərlər oyananda mədən bel nahiyəsi tel çərçivəsi çox güclü ağrıyır. Çox güclü ağrıyır. Mən hətta dərman bilirəm ki, mən bir yarım saat oturum keçib gedəcək deyə dərman içmirəm. Yoxlatdırmışsan, özü yoxlatdırmışam. Tamam. Əgər yoxlatdırmışsan, nələr bir üzə çıxıb? Deyir, mən biz 3 gün tam 3 gün yağışın altında, soyuqda yerdə yatmışıq və böyrəklərimi xəstələndirmişdim. Amma ondan sonra məni Füzuliyə göndərdilər, orada rehabilitasiya olundum, ondan sonra burada mənə yaxşı baxdılar və sonuncu yoxlamadan sonra dedilər ki, bir problem yox. Tamam, problem yoxdur, amma artıq tam sağalmışsa, amma bu ağrılar var. Yenə də gedib qayıtmışdıq ki, həmən müəyyən bir vaxtda həmin o şiddətli ağrılar baş verdiyi an əlbəttə ki, bunları minamiyotla vurmağa başlayıblar, bunlar əks hücuma keçirdilər və s. artıq bir növ beyin yaddan çıxardıb ki, ağrılar var və hücuma gedib və orada nəticələr əldə edib, amma həmin o qorxu və ağrı, sanki o qorxu ağrını saxlayıb bədəndə.
Və bugün onu biruzə verir. Yəni də o travmatik anı emal edəndən sonra həmən bu ağrılar, somatik ağrılar itmişdir. Somatik simptomlar və s. fantom ağrılar, fantom ağrılarla tanışsınız deyəsən. Çox nadir haldır, amma var. Yəni, insan əlini və yaxud ayağını itirəndən sonra sanki həmən o bədən üzvü hələ də ağrıyır. Sanki itirməyib o bədən üzvünü. Ağrıyır, ya hıqqıldayır, ya nəsə baş verir. Bu, həmin o fantom ağrılardır. Fobiyalarla işləməyi bacarmalıyıq, panik ataklarla işləməyi bacarmalıyıq, həyəcan pozuntularıyla işləməyi bacarmalıyıq, panik ağrılarla işləməyi bacarmalıyıq. Bunların hamısı üçün EMDR-də protokollar var ayrıca yazılıb. İndi başqa terapevtik məktəblərdə də məncə nələrsə olmalıdır. Və həmin tədqiqatlara qayıtsaq, tədqiqatların üçüncü mərhələsində həmin bu dediyim şeylərdən bəhs edirlər ki, travmatik an emal olunandan sonra psixoloji və bədən, yəni somatik simptomları kəskin surətdə azalır və ya yox olur. Bu EMDR terapiya, biz belə bir şey deyirik ki, həmçə deyirik ki, çoxsa olsun bütün terapevtik məktəblərə ki, onlar var. Çünki bu bir inkişaf mərhələsidir və son olaraq bütün terapevtik məktəblərdən sanki belə deyək, biz deyirik ki, qaymaqları yığıb EMDR-ı yaradırlar və vurğulamaq istəyirəm ki, EMDR terapiyaya adətən başqa terapiyada işləyən artıq o bacaran insanlar, nəsə bacaran insanları dəvət edib onlara üstünlük verirlər ki, bu yeganə bir terapevtik məktəbdir ki, bura gələndə bildiyin bilikləri unutmağa ehtiyac yoxdur. Əksinə onlardan istifadə edəcəksiniz. Məsəl üçün siz əgər CBT-dən gəlirsinizsə, CBT sizin burada biliklərinizi zənginləşdirəcək. Pozitiv terapiyadan gəlirsinizsə, yenə də o sizin biliklərinizi zənginləşdirəcək və hər nə biliklə gəlirsinizsə, o bilikləri EMDR terapiyaya inteqrasiya eləmək olduğu bir inteqrativ metoddur və 89-cu illərdə təcrübələr başlayandan sonra çox sürətlə bugünkü günə qədər tanınır və dünyada söz ki, bu inkişaf edir. Burada bəzi illəri qeyd eləmişəm. Bu illərdə hansı ölkələrdə və hansı qurumlar tərəfindən tanınıb və irəliləyir. Burada baxa bilər. Beynəlxalq Traumatik Stres Araşdırmalar Cəmiyyəti var. Milan şəhərinin sakinləri bu son 20 ildən nələr də yəni bir cəizələr veriblər bunlara. Burada Birləşmiş Krallıq Səhiyyə Nazirliyi Böyük Britaniya EMDR rəsmi olaraq tanınır və tətbiq eləyir. İsrail Milli Ruhi Sağlamlıq, Səhiyyə Keyfiyyət İnstitutu, Utrechtdə, Hollandiyada, Amerika Psixiatriya Assosiasiyası bunu rəsmi olaraq tanıyır və s. və ilə. Psixoloji travma nəyə deyilir? Bu, başqa bir mühazirədən götürdüyüm səhifələrdir. Demişdim ki, bəlkə lazım oldu burada. Və bunu göstərmək istəyirəm sizə ki, insan dezadaptiv düşündüyü zaman o PTSP anında bu cürlə negativ düşüncələr əmələ gəlir. Ümumiyyətlə, negativ düşüncələri biz adətən 3 yerə bölürük. Məsuliyyətə aid olan düşüncələr, kontrola aid olan düşüncələr və təhlükəsizliyə aid olan düşüncələr. Məsuliyyətə aid olan düşüncələr, fikir görürsünüz burada, mən heç nəyə lazımlı deyiləm, mən biabır oldum, mən başqaları kimi deyiləm, mən yetəri qədər bacarıqlı deyiləm, yəni bu cürlə. Günahkar mənim ki, mənəm ki, belə oldu və s. Bu, məsuliyyətə aid olan bir düşüncələr, negativ düşüncələrdir. Biz buna dezadaptiv düşüncələr deyirik. Və ya kontrola aid olan. Kontrola aid olan düşüncələr, mən çarəsizəm, mən vəziyyəti idarə edə bilmirəm, mənə etibar etmək olmaz və s. Və təhlükəsizliklə bağlı. Bunu hiss etmək mənim üçün təhlükəlidir, mən heç kimə inana bilmirəm, mən özümü müdafiə edə bilmirəm. Və bunları adətən, mən sözü ki, bəra çox qısalmış formada yazmışım bunları. Məsuliyyət adətən keçmişə aid olur, kontrol indiki zamana aid olur və
təhlükəsizliyə aid olan fikirlər adətən gələcəyə aid olan bir düşüncələr olur. Burada belə bir cədvəl eləmişik. Yəni, somatik olaraq insan müəyyən bir emosiyalar əsnasında bədənsal harda nə hiss edir? Yəni, utananda, zəkin, qəmgüsə içində olanda, yaxud sevinəndə, təəccüblənəndə neytral hisslər necə olur? Tam, qorxu, qəzəb və s. Bir də bu, çox insanlarda sual yaranır. Deyirsiniz, anılarla işləyirsiniz deyərkən, nəyə nəzərə tutursunuz siz? Necə anıları işləyirsiniz və necə yəni onları bu anı emal edirsiniz? Burada mən fikrinizi, diqqətinizi cəlb eləmək istərdim. Bu yazıya. Neyronların əvvəlki normal vəziyyətinə dönmələri üçün neyronların aktivliyini, stresini zəiflətməliyik. Bu halda alınan məlumatların miqdarı artar və əksinə. Şurasındadır ki, neyroloqlar və neyrofiziyoloqlar daha çox EMDR terapevtlərlə çiyin-çiyinə işləyirlər və internetdə rast gəldiyiniz 80-85% məqalələri EMDR terapiyə haqqında məqalələri EMDR terapevtlər yazmırlar. Adətən terapevtlər o dərəcədə də neyrologiyadan və yaxud beyin sistemindən, neyron sistemindən o qədər də dərin bilgilərə malik olmurlar. Amma neyroloq, neyrofiziyoloqlar EMDR terapevtlərlə mütəmadi tədqiqatlar keçirdiklərinə görə, ta bugünə qədər, çox geniş və ətraflı yazırlar. Və burada bir Çin aliminin sözləridir. John Hopkins Universitetində nevrologiya və neyron elmləri üzrə professordur o. Belə bir nəticə gəldi ki, insan beyni, fikir verin bura, insan beynində bu neyron şəbəkəsi var. Və travma olduğu zaman, yəni belə bir şey təsəvvür ediniz ki, insan beyni 24 saat məlumat qabul edir. Qulaqlarla, gözlərlə, dərisi ilə və s. Bütün bu məlumatlar beynə qədər çatır və orada beynin üst təbəqəsində bir yek dilə, neyron dilinə tərcümə olur. Tamam? Və hər bir məlumat bir neyronun içində qalır. Misal, biz indi söhbət edirik, mənim ses tembrim bu neyronun içində qalır, yaddaşda mənim üz cizgilərim başqa bir neyronda qalır, məsafə, rənglər və s. Hər bir şey bir neyronun içində qalır. Və biz hansısa bir stres halında olduğumuz zaman hansı bir hadisə ilə rastlaşırıq, məsələn, qəflətən patlayış. Həmən an o məlumat, istər səs olsun, istər görünüş olsun, istər partlayış olsun, bu bir məlumat kimi bizim neyron şəbəkəmizə daxil olur. Güclü, yəni örgəşmədiyimiz dərəcədə, deyirəm, yəni güclü, emal dalğa neyron şəbəkəsində daxil olduğu zaman həmən neyron şəbəkəsində bir qapanma baş verir. Yəni, o məlumatları qəflətən ala qəbul edən neyronlar gərginliyə düşür. Gərginliyə düşdüyü zaman onlar öz funksionallığını itirirlər bir paralıca. Onu mən sizə çalışmaq göstərim. Bir dəqiqə, mən də burada... Üzr istəyirəm. Siz bilirsiniz, onu göstərməsəm də neyronları bir-birinə birləşdirən qalıcı quyruqcular var. Gəlin, hələ burada göstərməsəm. Aha. Bak, fikir verin, neyronların quyruqları var ki, başqa neyronlarla əlaqə saxlayırlar.
Şimdi verirsiniz. Aksonlar var orada. Aksonlar hem məlumatı ötürür başka nöronlara, hem de ki onlardan da bu məlumatı bir növ alır. Ve eğer hemen o hansı o partlayışı veya hansı bir ekstremal hadisəni bir belə deyə 200 veya 2000 şərti danışsaqda 2000 nöron yadda saxlayıbsa, hemen o 2000 nöron stres halında qapanır ve hemen o aksonlar da sıxılırlar. Məlumatı nə göndərə bilir, nə də ki məlumatı ala bilir normal. Bu halda insanda dezadaptiv düşüncələr əmələ gəlir. Yəni qeyri-adi düşüncələr əmələ gəlir. Biz adı onlara negatif düşüncələr deyirik. Yəni deyir ki, mən məntiqi anlayıram ki, bu belə olmayacaq, amma özümlə heç nə eləyə bilmirəm, özümlə bacara bilmirəm. Hətta belə bir ifadələr də eşidə bilərsiniz. Çünki belə bir şey baş verir ki, bizim ümumi yaddaş şəbəkəmiz bizə həmişə yardımcı olur. Bir qrup sanki nöronlarımız qapalı şəkildə qalır və bizim təcrübəmiz, yəni bizim təcrübəmiz tam bizim uşaqlıqdan yaddaşımızda olan bir məlumatlardır. Onlar bizə dəstək olaraq deyir ki, hər şey yaxşı olacaq, sən tək deyilsən, sənin yanında insanlar var. Bu məlumatlar bizə gəlir. Amma bu istəyirsən deyirik ki, amma heç nəyə bilmirəm. Sanki bunları bilirəm, amma edə bilirəm. Çünki bu nöronlar öz sanki əllərini uzatmırlar. Ümumi şəbəkəyə inteqrasiya edə bilmirlər. Bu qədər. Yəni, mən də başqa mövzuya keçmək istəmirəm. Artıq vaxtınızı da çox aldım. Məncə, bunun haqqında səhərə qədər danışmaq olar, səhərdən də axşama qədər. Ona görə bəlkə mən biraz üstünlük verərdim ki, biraz suallara cavab versəydim, məncə daha yaxşı olardı. Süleyman bəy, Xuraman xanım əlini qaldırmışdı, istəyir ki, onun mikrofonu yandırım, sualını versin. Bəli, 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 Xuraman xanım, buyurun. Salam, çox sağ olun təlimə görə. Belə bir sual vermək istəyirdim. Bu əskərlərlə biz bir ara işləyirdik, onlar elbəki yatırdılar yuxuda həmin hadisəni görürdülər. Həmin an onu yuxudan durğuzmaq yaxşıdır, yoxsa ki, gözləmək lazımdır ki, tam yuxunu görürsün. Ona görə həyəcanlı halda olurdular. Deyirdim ki, indi yuxuda nə görürsə ürəyə partlayar da bu insanı. Biz o momentdə onları oyadırdıq ki, özünə gəlsin. O da oyananda gözləri belə, elbəki bizi görmürdü, həmin hadisədə olurdu. Bir müddətdən sonra sakitləşirdi və özünə gəlirdi. Elə anda durğuzmaq yaxşıdır, yoxsa necə? Belə bir şey deyim. Əgər terapiya əsnasında əsgər yuxulamağa başlayırsa, bu onun müdafiə mexanizmi işə düşür. Biz ona yol verməli deyilik. Burada artıq bizim o dissosiasiyalarla işləmə prosesimiz işə düşməlidir. Bacarıqlarımız işə düşməlidir. Əgər mən görürəmsə ki, o yatmağa başlayır. Ümumiyyətlə, əsgər əgər gözlərini bağlamağa başlayırsa terapiyada, bu təhlükəlidir. Biz çünki bilmirik o gözlərini bağlayandan sonra nə baş verəcək. Yata da bilər, flashback da başlaya bilər, həmən flashback başlasa, özünü həmən müharibə şəraitində hiss edib aləmi qata bilər orada və siz əgər xanımsızsa qabağında nəyə biləcəksiniz? Sizi düşman da düşünə bilər və s. və ilaq. Ona görə bizim, yenə də mən bu şarları göstərəcəm, bu bizim yardımçımız olur çox vaxt, amma bundan başqa bir şey götürmək olar. Görəndə ki, o yuxlamağa başlayır, gözlərini bağlamağa başlayır, biz onu özümüzə cəlb edirik, şara atırıq, mövzunu dəyişdiririk, təzədən onu burada və hindi məntiqi ilə saxlamaq üçün bura qaytarırıq, ofisə qaytarırıq, qoymuruq getsin ora. Yox, o terapiya əsnasında yatmırdı. Ümumi gün orta yatışı vaxtıdırsa, məsələn, yatırdılarsa, biz səsə gəlirdik ki, o yuxuda ucu danışır, həmin hadisəni görür. Bəli. Və o an biz bilmirdik, onu oyadaq, yoxsa ki, necə? Bu, yox, o normal prosesdir. Həmişə onun yanında olmayacaqsınız. Yox, aydındır. Yəni, həmin anda oyatmaq yaxşıdır xəstəni, yoxsa ki, elə yatsın özü. Baxın, yuxu nə olan bir şeydir? Bizdə bir
somnologumuz var. Çok hörmətli bir insandır. Ona da bir şərait yaratmışdıq ki, ben məmnuniyyətlə şərait yaratmışdım ki, EMDR terapiyasına öyrənsin. Nəriman Möfsumov, tibb universitetində dərs deyir, professordur. Bəlkən burada olanlardan onu tanıyanlar da var. Ona çox bu barədə söhbət eləmişik. Yuxuda ümumiyyətlə nə baş verir insanda? Bax, fikir verin, banklar saat 5-də bağlanır, amma bank işçiləri saat 6-da çıxıb gedirlər. Çünki saat 5-ə qədər bütün kağız kağızları bizdən götürürlər, 5-dən 6-ya qədər o kağız kağızları yeri bir eləyirlər. Ki sabah yenidən iş praktiklarını yenidən səmərəli başlaya bilsinlər. Bizim beynimiz də gün ərzində məlumatlar yığır və yuxuda, o RAM yuxu əsnasında başlayır o məlumatları emal edib yer bir eləməyə. Sadəcə bizim bu gözəl mexanizmimizin, beynimizdə olan mexanizm, adi mexanizmlər kimi də hərdən sıradan çıxır. Hansısa bir məlumatı emal edə bilməyəndə mən qışqırıram, mən oyanıram, yerdə tərpənməyə başlayıram, özüm-özümdən danışmağa başlayıram və s. Bu beyin həmən o məlumatı emal etməyə çalışır. Emal edə bilməyəndə İnsan oyanır, insan qışqırır, insan qorxu içinə düşür və s. Zaten beyin üçün o qədər də önəmli deyil. Bunu göz qabağında görür məlumatı, hansı bir hadisəni və yaxud düşünür bunu. Tamam? Və yuxuda çox vaxt beyin bunu görür və həyəcanlanmağa başlayır və reaksiya verir. Bu insanların belə deyim də, o pozulan sistem işə düşmək istəyir. Və bu ancaq yuxuda baş verir. Və EMDR da zaten biz nəyə görə deyirik ki, EMDR sanki bir alimlərin düşüncəsinə görə bizim dərin yuxu prosesinin süni formasıdır. Mən deyim, bax, o insan dərin yuxuya düşən kimi fikir verirsiniz, hətta balaca uşaqlarda çox vaxt görmüşsünüz. Bəlkə gözləri biraz açıq olanda gözlər tez-tez tərpənməyə başlayır. Bu həmən o andır ki, insan yuxu görür. Həmən o an onu oyatsaz, oyanıb sizə yuxunu danışa bilər. Sonra başlayır onu yaddan çıxarmağa. Və əskərlərdə biz bu dəfələrlə görmüşük ki, yatır və həmin o dərin yuxuya düşən kimi başlayır ya sayıqlamağa, başlayır ya ora düşən kimi oyanır. Nəyəsə gördü, dözə bilmədi. Beyin dözmür, oyanır. Amma biz onu süni surətdə onu oyadaq, orada məncə bu düzgün deyil. Çünki biz onsuz da beyin bacarmır, biz hələ bir beyni qoymuruq da ki, bir Neysə deyim? Mübarizə aparsın. Mübarizə aparsın. Aydındır. Prosto palata yoldaşları çağırırlar ki, gəlin, gəlin, özümünə rahat hiss eləyir. Həmin anda biz demirdik, yaxın hal etmək lazımdır. Bəli. Çalışırıq, durqucaq ki, bəlkə özünə gəlir nəsə. Hə, deməli, oyatmasaq ondan yaxşıdır. Əslində, oyatmasaq ondan yaxşıdır. Sadəcə biz, misal üçün, neyin eləyirik? Məsələn, anlayıram ki, siz orada sadəcə dərman verə bilərsiniz, sakitləşdirici verə bilərsiniz, yuxu dərmanları verə bilərsiniz, bu cür nə? Amma bizim üçün, misal üçün bizim körəyimizdir. Biz görəndə ki, EMDR terapevtlər görəndə ki, belə bir şey baş verir, həmən yuxunu götürüb emal etməyə başlayır. Çünki, baxın, o emal olmadığı üçün o yuxu, o oyanandan sonra onu danışa biləcəksiniz. Çünki emal olunmadı. Və danışa bildiyi üçün biz onu götürürük və işləməyə başlayır. Elə birinci onlardan başlayır işləməyə və birinci yuxunu emal edəndən sonra artıq görür ki, xeyli sakitləşməyə başlayır, yuxu sistemi bərpa olmağa başlayır, yuxu bərpa olundan sonra sinir sisteminin gərginliyi azalmağa başlayır və s. və ilax və bala-bala o olduğu ağır vəziyyətdən artıq çıxır. Oldu, çox sağ olun. Buyurun, xanım. Tak, burada kimsə vaginizm haqqında soruşmuşdu, mən deyirsən, itirdim. Slaytlarda deyirsən, mən nəyəsə göstərdim orada, amma danışmadım onun barəsində. Aha, vaginizm və s. yazılmışdı. Bəli, biz vaginizmdən işləyirik. EMDR terapevtlər ümumiyyətlə. Niyə qədər çünki bu psixoloji bir, əksər hallarda psixoloji bir xəstəlikdir. Yaxud xəstəlik deməzdim, buna pozuntudur. Migrenlə çalışırıq, çünki migrenlər də əksər hallarda bir 90%-i psixoloji pozuntuya aid olan bir şeydir. Xronik ağrılar və s.
Vaginizmin də tarixi var. Hansısa bir problem baş verib ki, bugün vaginizm var xanımda. Hansısa bir düşüncə xanımın beyninə girib ki, bunun nəticəsində vaginizm var. Bu da bədənin qorxuya bənzər bir reaksiyasıdır. Orada düzdür qorxu olmur, amma başqa cür bir reaksiya verir bədən. Müəyyən əzəllər qapanır, bir ixtiyar, yəni qeyri-ixtiyari olur həmin bu məsələ. Və bunu ancaq psixoloji olaraq bunu həll etmək olar. Buyurun, Dilara xanım əlini qaldırdı deyəsən. O slayda baxa bilərik. Bəli, baxa bilərsiniz. Bir dəqiqə. Mən yandırım. Aha, deyəsən budur. Aha. Burada PTSP, migren, vaginizm, bunlar hamı əsaslarını götürmüşüm sadəcə burada. Yəni bu deyirəm bax başqa bir mühazirədən olan bir slaytlardır. Ehtiyatı mən yazmışdım buraya ki, ola bilər ki, vaxtımız çatsa istifadə edeyim. Fobiyalar, qorxular, panik ataklar, kör protokol, qorxulu yuxular, kəskin travmalarla iş, yemək davranış pozuntuları, anoreksiya ilə işləyirik, bulimiya ilə işləyirik. Yəni bütün bu ağır pozuntularla sözsüz ki biz işləyə bilirik. Və burada bəziləri mən çox vaxt dəstəkləyirəm ki, EMDR terapiyanı ümumiyyətlə CBT ustaları mükəmməlləşdirib. Amma heç də bu CBT deyil. Yəni CBT-dən tam olaraq fərqlənir. Çox şeydən fərqlənir. Yəni həm teoretik bazası ilə fərqlənir, həm yanaşması ilə. CBT-də kognitiv behavioral deyəndə məntiqi və davranış məsələlərinə toxunur. Biz də burada məntiqi və davranışla heç bir şey etmirik. Misal üçün mən belə bir slayt göstərim sizə. Aha, burada var. CBT-dən nə ilə fərqlənir? Misal üçün ən sadə şeyləri götürsək, bizə hadisəni dəqiqliklə araşdırmağa ehtiyacımız yoxdur. Biz sadəcə orada ən travmatik anı götürürük və oyla işləyirik. Və yaxud ümumiyyətlə travmatik anı da götürməsək də işləyə bilirik. O kör protokol dedim sizə də, yəni kör kuranı işləyə bilirik. Pasiyentin inancına qarşı birbaşa çıxmaq söhbətləri yoxdur bizdə. Mücadilə etmək pasiyentlə yoxdur bizdə. Onun fikrini, onu fikrindən daşındırmaq belə məsələ yoxdur bizdə. Hər şey bizdə belə deyək, EMDR terapevtlər kognitiv səviyyədə işləmirlər, daha dərin səviyyədə işləyirlər. Bizdə təsir biz neyron şəbəkəsini aktivləşdiririk və neyronlar səviyyəsində işləyirik. Ona görə insan özü normal, pozitiv, kognitiv düşüncələrə gəlir, çıxır. Mən onu ora gətirmirəm. Uzun müddətli terapiya deyil bizdə. Terapiyalarımız daha qısa müddətlidir. Ev tapışırıqları da yoxdur bizdə. Yəni, biz bunu belə eləməlisən, qorxunun üstünə getməlisən və yaxud bunu dəfələrlə yazmalısan və s. belə bir şeylər EMDR terapiyada yoxdur. Hətta belə bir şey istədiyim, hərdən olur, kimsə gəlir misal üçün, deyir, Səman bəy, mən açığı heç bir şeyə artıq inanmıram. İncimeyin, buna da inanmıram. Sadəcə bunu da etdim deyə gəldim bura ki, daha beynimdə bu fikir qalmasın ki, mən nəyisə etməmişəm. Və belə bir qəribə cavab dedim. Deyirəm ki, mən sizə bir sir deyəcəm. Mən də inanmıram. Biraz belə təcrübəli deyəndə baxdı, deyir, bəs neyiniyirsiniz onda? Niyə eləyirsiniz? Dedim, çünki alınır. Ona görə eləyirəm. Yəni, hətta bu məsələdə belə bizə mücadilə yox. Yəni, pasiyentin fikrinə qarşı bir fikir qoymur. Nə desə biz onu qəbul edirik və onun ədəbi yerdə işləməyə başlayırıq. Başqa bir sualınız var mı, xanımlar və bəylər?
Bura baxım. Bu mövzumuza aid olan slaytları bəli məmnuniyyətlə Kənan bəyə göndərərəm. Siz də çox sağ olun. Uşaqlarda tək yatmaq qorxusu seanslarla psixoloji müalicə ilə keçə bilər. Qorxur, yuxu görürəm deyir. Tək yatmaqdan qorxur. Baxın, misal üçün bu yazınıza inansam tək yatmaqdan qorxur. Bu başqa bir şeydir. Misal üçün hansısa yuxular görür, qorxur, bu başqa bir şeydir. Ola bilər, uşaq manipulyasiya edir burada. Ola bilər ki, yox, həqiqətən yuxu görür. Yenicəl terapiyanın bir gözəlliyi də var ki, burada yalan danışmaq alınmır. Yəni, bir seans yalan danışa bilərsən, maksimum iki seans, ondan sonra hər şey üzə çıxır. Onu sözsüz ki, baxmaq lazımdır. Hər halda, əgər ağır yuxu, qorxulu yuxu görürsə, o yuxunu eymal etmək olar. Yox, əgər artıq manipulyasiya edir, ona xatir ki, mən tək yatmağa qorxuram kimsə olsun yanda, o qorxunu da sözsüz ki, uşaqdan çıxarmaq olur. Nəinki uşaqdan, böyüklərdən də o qorxuları asanlığına götürmək olur. Biz bu təlimi necə öyrənə bilərik? Rəsmi eğitimlər olur bizdə, kurslar olur. O kursların şərtləri var. Müraciət etsəz, biz o şərtləri sizə deyərik. O şərtlərə uyğunsuzsa bir problem olmur. O kursları götürürsünüz. İki moduldan ibarət olur adətən. O kurslar kursları bitirdikdən sonra biz dərhal sertifikat vermirik. İndənsə deyirik, mütləq surətdə supervizyaları bitirmək lazımdır. İspat eləmək lazımdır ki, siz öyrəndiklərinizi tətbiq edə bilirsiniz. Və ondan sonra sertifikat verilir. Ondan sonra əgər iki modulu bitirdiniz və sertifikatınız varsa Avropa akreditasiyasından da keçə bilərsiniz. Avropa akreditasiyasından keçdiyiniz andan etibarən 38 dövlətdə yəni bu sertifikat tanınır. Yəni İsrail, Türkiyə və Azərbaycan olmaq şərti ilə. Təşviş pozuntusunda istifadə olunur mu? Bəli, olunur əlbəttə ki. Çox sağ olun. Siz çox sağ olun, Pərvana xanım. 21 yaşındakı qız gecələr dişi qıcanmış formada, hər ayaq gərgin formada yuxudan uyanır. Bu nədən ola bilər? Yenə də, baxın, proses çox asan bir prosesdir. Əgər yuxudan oyanırsa, nə isə görüb oyanır. Bədən nə isə beyin nə isə eymal edə bilmir ki, bu oyanır. Belə hallarda, 90% belə hallarda insanın yadında qalır nə görüb orada. O, hansı bir travmatik hadisə ilə mütləq bağlıdır. Freudun sözləri yadına düşür, deyir ki, yuxular şuursuzluğa aparan malikana bir yoldur. Biz də həmin yoldan keçirik, oyundan məşğul olmağa başlayırıq. Və burada bir problem yoxdur. Müddəti nə qədərdir? Nəyin müddəti? Mən biraz anlamadım. Əgər terapiyanın təlimi müddətindən gedirsə söhbət, təxminən bir ilin içində iki modulu bitirmək olur. Hər modul 4 gün gedir. Səhərdən axşama qədər. Şərtlər çox sərt şərtlərdir bizdə. Səhər saat 10-dan axşam saat 7-yə qədər kameralar mütləq surətdə açıq olmalıdır. Əgər təxirlər varsa, təlimçi kənarlaşdıra bilər, tam səlahiyyətdədir. Amma 4 gün təlimləri bitirəndən sonra hər moduldan sonra 10 supervizya şərtdir bizdə. Biz supervizyaları, ümumiyyətlə Azərbaycanda əgər səhv salmıramsa, bilən səhv salsam kimsə mənə düzəldə bilər, 2017-ci ildən bəri bizdə EMDR terapeutlər supervizyalar olurlar. Məncə o vaxt Azərbaycanda hələ supervizyalar belə də yayılmamış. Ta bugünə qədər supervizyaları tam bitirməsələr biz sertifikat vermirik. 10 supervizya olur bizdə və 10 supervizyada heç olmasa 5 dəfə siz hansısa bir halla gəlib orada
öz vakalarınızı danışmalısınız, öz case'lerinizle gelmelisiniz, eğer alınmırsa soruşmalısınız. Yani biz bu ne için edirik? Görek işleyirsiniz, təqiqətən bu ilə məşğul olursunuz və nə cür alınır bunu görəndən sonra ki, hə, tamam, birinci modulun, misal üçün, biliklərini artıq tam qavrayıb və tədbiq eləyir, ikinci modulun biliklərini qavrayıb və tədbiq eləyir, tamam, bundan sonra artıq siz tam olaraq EMDR terapist kimi qeydə alınırsınız. Bu müddətə görə, amma pasientlərə aiddirsə, əgər müddət, neçə müddət işləyirik, ortalama, əgər bir travma məsələsidirsə, bu kitab dilincisi 5-6 seansı bitir. Əgər tək travmalardan söhbət gedirsə. Yox, əgər bir neçə travma bir-birinə qoşulubsa orada, sözsüz ki, bu artıq bir balaca arta bilir. Hər halda başqa terapevtik məktəblərin müqayisə eləyirsə, bir yəni CBT-dən müqayisə eləsək, əgər CBT-də tutaq ki, 10 seansısa burada 6 seans olacaq. Bu cürlə başqa terapevtik məktəblər bilirəm ki, daha çox işləyirlər. Selam ve salam. EMDR terapiya online seanslarında effekti olur mu? Online seanslarına göre ben size bir belə bir məlumat veririm. Ümumiyyətlə, pandemiya başlayandan bizdə bütün təlimlər dayandı. Bütün dünya üzrə təlimlərimiz dayandı. Və 2019'un sonları idi ki, müəyyən tədqiqatların nəticəsində icazə verdilər ki, onlayn təlimlər keçirilsin. Yəni, bütün bizim təlim sistemimizi onlayna uyğunlaşdırdılar. Və mən ürəklə deyə bilərəm bunu ki, ilk məktəb rəsmi olaraq onlayn terapiyanı aparmağına icazə verdi və bunun təlimlərini təşkil edirdi. Bu, EMDR Asosiasiyası idi. EMDR Avropa Asosiasiyası idi. Biz özdəki bu təlimləri biz öz EMDR terapevtlərimiz üçün pulsuz təşkil etdik bütün dünyada. Mütəxəssislər, trenerlər, hansı trener, hansı dövlətə məsuliyyət daşıyırsa, o dövlətlərdə təlimlər keçdik. Və ondan sonra bütün təlimlər ümumiyyətlə onlayn olduqları üçün həmən onlayn təlimlərində onlayn nə cür işləməyi təlimini də ora salıb pulsuz olaraq öz iştirakçılarımıza bunu təqdim eləməyə başladıq. Və heç bir maniyyə yox. Bəli, bəzi bozuntularla onlayn işləmək qəti qadağandır. Misal üçün, əskərlərlə. Qəti qadağandır onlayn işləmək. Yəni, bəzi məsələlər var ki, onlayn onları götürmürük. Amma başqa bozuntularla sözsüz ki, işləmək olar. Yəni, kəllə-beyin travmaları falan varsa, onlayn götürmürük onları. Və Azərbaycanda, belə deyim də, hətta əsgərlər mənə desələrdir ki, mənim kəllə-beyin travmam yoxdur, mən onlayn götürmürəm. Və EMDR asosiasiyasında da ki, mən bunu tövsiyə etmirəm. Çünki bizim hal-hazırda Azərbaycanda çoxlu əsgərlərimiz var ki, tibbi müayinələrdən keçməyiblər. Tamam. Və aldıqları travmalarını dəyərsizləşdirirlər. Əşi heç nə olmaz, əşi yüngülvari bir şeydir. Amma fakt, bugünə qədər həkimlərə müraciət etmədən psixologların, psixoterapevtlərin yanına gəlirlər. Terapi öyrənmək üçün hara müraciət edək? EMDR Azərbaycan yazsaz, orada hər yerdə çıxıcı. Mənim Instagramımda çoxsuz görmüşəm ki, like-lar qoymuşsunuz. Onda da mənim nömrəm var. Mənim də vasitəmlə bunu əldə eləmək olar. Çünki bunu onsuz da mən təşkil edirəm bizim asosiasiyamızda. Məncə bu, belə bir çətin məsələ olmaz inşallah. Çox sağ olun, həm gözəl enerjiniz, həm də gözəl çıxırsa olun. Təşəkkür edirəm Aygün xanım. Seans almaq istəyir, qazi müraciət edib, amma haradan necə başlayacağını bilmir. Hər sualda fikrimi cəmləyib cavab verə bilmirəm deyə. Seans almaq istəyir. Haradan necə başladığını bilmir. Mən ümumiyyətlə belə bir şey deyim sizə, tək qazilərimiz yox. Ümumiyyətlə belə bir şey təklif edərdim. Günləri görəm, çox adam var burada və çoxlu psixologlarımız var. Hörmətli psixologlar və psixoterapevtlər.
Gəlin biz qazi sözünü istifadə eləməyik. Mən bunu günləri vurğuladım. Müharibədən qayıdan hər bir insana biz kömək eləməyə hazırıq. Qazidir ya qazi deyil, fərq etməz. Çünki qazi biraz sözü məhdudlaşdırır. Yəni, bədən xəsarəti əgər varsa, belə başa düşürəmdən bunu, onlar olaraq qazi deyirik. Bu, fiziyoloji bədənlə asılı olan bir şeydir. Bizə dəxli yoxdur. İnsanlar var ki, mən buna rastlaşmışam, insan var ayağını itirib, daha normal haldadır, psixoloji normaldır. Amma insan var ki, bunun balaca barmağı yoxdur. Amma elə pis haldadır ki, psixoloji durum başqa bir şeydir. Bədən durumundan fərqlənir. Və insan görmüşəm ki, balaca sadə qəlpə yaraları var bunun. Amma sui-qəsd eləmək istəyir özünə. Yəni, bu hallar da var. Yəni, bu qazi adını almayıb, amma çox bir bərbad haldadır. Və bizim yanımıza yəni, müharibə iştirakçısı gəlirsə, bizim qaplarımız açıqdır. İndi bəzilərimiz təmənnası işləyirik, bəzilərimiz hansı bir layihələrdə işləyirik və s. Hər halda onlar üçün bu işlər təmənnasızdır və bizim üçün qazi deyə qazi deyil, hərbi əskərimizdir, bizim vətəndaşımızdır, canını qoymağa hazır idi. Əskərdir, kifayətdir bu söz. Yaxud əskər olub bu söz kifayətdir bizim üçün. Sadəcə bunu təklif kimi buyururam və hər biriniz bunu dəstəkləsəz, hər kəsən öz mərkəzində və yaxud öz yerində məncə bu da öz əks ədasını tapar Azərbaycanda. Yuxu görmək bəs nədən olur? Bu tamamilə başqa bir mövzudur. Yuxu görmək bəs nədən olur? Bunun haqqında dini rəvayətlər də var, Freydin yuxu yozmalar kitabı da var və bilinçaltı, şuur məsələləri haqqında çoxlu yazıları var. Oradan oxusaz çox məlumatlar olmaq. Sadəcə o mövzu haqqında danışmağa başlasam indi bir dəqiq səhərə qədər buradayıq. Eyni yuxunu təkrar-təkrar görmək, yuxudan sonra pis hisslər yaşamaq nə deməkdir? Bu, həmən o məsələdir ki, beyin müəyyən məlumatları emal edə bilmir. Yəni, mənfi yuxular görür, hansısa bir hadisəni dəyişilmiş formada və yaxud necə olub hələ o formada gördüyü an hissiyatlar, bədənsal, emosional səviyyədə də kanalları işləməyə başlayır və yuxudan aylarkən sözsüz ki, mən dedim axı, beyin üçün fərqi yoxdur. Onu həqiqətdə görür və yaxud yuxuda görür. Tamam? Həyəcan hissi oyanır, ürək döyüntüsü artır, bədənsal hissiyatlar oyanır. Və mən əgər oyanıramsa, həmən o hissiyatlarla oyanıram. Ona görə da pis hisslər olur yuxudan sonra. Bundan necə qurtulmaq olar? Yəni, bu travmanı hansı ki pis yuxularla nəticələnib, yaxud başqa bir bozuntu ilə nəticələnib, o travmanı emal etmək lazımdır sadəcə. Uşaqlarda qışqırıb oyanma tez-tez baş verməsi olanda epileptik ocaqların olmasını göstərə bilər. Diagnostik metodlarla təsdiqlənməlidir. Baxın, əgər hansısa bir fizioloji problemdən biz narahatıqsa və yaxud şübhəmiz varsa, mütləq surətdə biz nə edirik? Ümumiyyətlə, bütün psixoterapevtlər biz göndəririk həkim müayinəsinə. O müayinələrdən sonra biz əgər alırıq cavab ki, həkimlər bir şey eləməyə bilmirlər, bacarmırlar, onda biz müdaxilə edirik. Tamam, bu artıq bizdə bir müəyyən bir qanuna çevrilir. Müəyyən hallarda biz endokrinoloqun yanına göndəririk. Məsəl üçün, yaxınlaşır ki, məndə panik ataqlara bənzər olan bir şeylər var. Halın pisləşir. Biz onu dərhal götürmürük. Sözsüz ki, deyirik, soruşuruq, zobunuz var yoxsa yoxdur, endokrin sistemində probleminiz var ya yoxdur, olmuşsunuz mu həkimdə, müayinələriniz var mı? Dəqiqləşdirin, gəlin. Tamam. Çünki etik olmayacaq. Mən hər kim gəldi götürüm, onu işləməyə başlayım. Yəni, bu artıq pula xatir olur. Onda biz klient deyəcəyik onlara. Mən çox üzr istəyirəm, bu klient-patient söhbəti mənim üçün yaralı mövzudur. Mən klient sözünü qəbul etmirəm. Bu, başqa bir mövzudur. Bunun haqqında mən indi hala danışmayacağım. Patient, patient sözündən dözən,
hansısa ağrını dözür, hansısa pozuntunu dözür insanda. Buna patient deyirlər, pasiyent. Tamam, klient yox. Halbuki hər yerdə yayırlar ki, klient deyir. Yəni bu sadəcə mənim öz rəyimdir. Klient sözü gələndə başqa asosiasiyalar yaranır. Pul gəlir, kontrakt. Asosiativ. Amma pasiyent deyəndə bizdə başqa bir şeylər yaranır. Özünüz hələ misal üçün deyin, klient sözünü 2-3 dəfə təkrar edin, hələ buradaca. Görün, hansı düşüncələr gəlir və pasiyent sözünü deyin. Onda biz hələ Azərbaycan dilində də misal üçün, şey adı nədir, xəstə sözünü ləğv eləməliyik. Baxırsınız ki, oturmuşuq xəstəxanada misal üçün, hələ heç müayinə eləməyiblər, deməyiblər məndə nəyəsə var ya yoxdur. Telefonla danışır, həkimdir. Xəstə var yanında, qoy çıxsın danışaram sizinlə. Təhkir mi eləyir bizi? Məncə yox. Artıq biz bu sözə örgəşmişik və bu adına normal baxırıq. Yuxuda bəzən boşluğa düşdüyünü hiss etmək nə ilə bağlıdır? Xanımlar və beylər, bunu yuxu mövzusunu biraz ixtisara salsaq, bir şey demək istəyirəm ki, yuxuda hər nə görürüksə şuuraltıdan gələn bir məlumat var. Dəyişilmiş formada görürük onu. Çünki bizdə belə deyir, şuursuzluq, biz hətta şuuraltı deyirik, amma bu düzgün ifadə deyil. Şuursuzluq səviyyəsi var və şuur səviyyəsi var. Və bunların arasında bir neytral yer var, o neytral zona kimi. Şuur qabağı bir yer. Predsaznaniye deyirlər rus dilində. Sanki məlumatlar şuursuzluqdan çıxaraq şuur səviyyəsində düşəndə beyin həmən o travmanı beyin həmən o travmanı tam olaraq görməsin deyə biz tərdən həyəcan və ya təşviş işinə düşməyək deyə o presaznaniye, o neytral zonada bu məlumatlar biraz değişilir. Və beynə yuxuda, yuxu əsnasında başqa bir şəkildə gəlib çatır. Yəni, biz deyirik ki, filan kəs gəlmişdi, filan şeylədi, amma sanki bu anam idi, ya sanki bu filan, bu döyür idi, amma o birisi bir insan idi. Biraz yaydırır bizi. Çünki beynimiz heç vaxt xoşlamır ki, nəsə və yaxud kimsə bizim yaramıza toxur. Tamam? Və beyin bizi bəzi yerlərdə misal üçün sığal çəkir bizə. Uşaqlarda çox vaxt olur bu. Misal üçün uşaq doğuşan alın, istəyir ki, alasız ona evdə. Deyir, mənə doğuşan alın. Çox istəyirəm, doğuşanım olsun. Bu filmdə, cizgi filmində görüb bunu. Biz ona deyir ki, evə doğuşan gətirmək olmaz. Və görürsünüz ki, bir iki gündən sonra və yaxud həmən gün səhər oyanır, deyir ki, mən doğuşan gördüm yuxuda. Yəni, beyin bunu bizə təqdim edir. Biz onu yuxuda artıq görməyə başlayırıq ki, sakitləşək. Ya, üzr istəyirəm sizdən. Yəni, bu cürlə. Və yaxud, misal ki, həddi buluğa çatan insanlarda, yeni yetmələrdə biz belə bir şey görürük. Müəyyən istəyirlər əmələ gəlməyə başlayır, seksual istəyirlər əmələ gəlməyə başlayır, amma utanır, imkanı yoxdur və yaxud şəraiti yoxdur, müəyyən bir şeylər kimi. Nəyisə yuxuda görür. Nəyisə yuxuda görür, boşalmalar baş verir və s. Beyin daima bizi qoruyur. Yəni, biz günlər müdafiə mexanizmlərindən danışanda da beyin bizi o müdafiə mexanizmlərinin vasitəsindən qoruyur. Yuxularda da bizi qoruyur və s. Baxın, klinik psixolog yox, 3 şərt var. Ola bilər nəsə anlaşılmazlıq alınıb. Bir, ya psixiatr olmalısınız, ali təhsiliniz olmalıdır psixiatriyadan, onda biz EMDR təliminə dərhal götürürük. Ya klinik psixolog olmalısınız, onda da biz götürürük. Ya bakalavr psixolog olmalısınız, onda orada şərt olur ki, 2 il, ən azı 2 il hansısa bir terapevtik üslubda işləmə təcrübəniz olmalıdır. Bu da belə. Kəkələmə nə ilə bağlıdır?
Valla bunun səbəbini önceden həkimlər deməliydi, ondan sonra biz. Əvvəl logopeda göndərəcəksiniz və yaxud həkimlərə göndərəcəksiniz. Görəsiniz ki, bunda bu anadan olma qüsurdur, ya sonradan əmələ gələn bir qüsurdur və s. Ən son anda biz onu o məsələyə baxırıq. Əgər qorxu nəticəsində olubsa, güclü stres nəticəsində olubsa nəyəsə bir nöqsanlar, onda biz o travmalardan və hərdən logopedlərlə bir çalışırıq. Yəni, bu mütləq bir şərt. Hamıya çox sağ ol deyirəm mən də. Şəhid və qaza ələrin övladları ilə necə işləməliyik? Məhsləhətləriniz üçün öncədən təşəkkür edirəm. Mən belə bir şey deyim. EMDR terapeut olduğum üçün mən, belə deyim də, bizim üslubumuz və yolumuz travma terapiyadır. Biz travmalarla çalışdığımız üçün itkilərə o qədər də mən üstünlük vermirəm. Bununla başqa məktəbin nümayəndələri də məşğul ola bilər. Mən yenə deyirəm, təkrar edirəm ki, hər insanın öz bacardığı məsələlər var ki, harada daha çox fayda verə bilər. Diş həkimi, dişləri müalicə edərək, qulaq həkimi, eşitmə sistemimizlə məşğul olaraq. Biz travma terapevt olduğumuz üçün daha çox bu yöntəmdə çalışırıq və o birisi məsələlərə o qədər də müdaxilə etmirik. Kənan bəy, Çox üzr istəyirəm. Mən də diqqətlə dinləyirdim. Bütün sualları da siz ətraflı cavab verirsiniz. Və görürəm ki, artıq yorulmuşsunuz. Ona görə suyu istifadə etmək istəmirəm sizin ürək açıqlığınızdan. Bilirəm ki, siz hələ ən aşağısı 2 saat daha tədrisə apara bilərsiniz. İstəyirəm, təklif edeyim ki, bugünlük təlimimizi yekunlaşdıraq. Və Süleyman bəy də onsuz da etiraz eləmir, özü boyunda almayacaqdı. Yenə suallar cavab verəcəkdi, ona görə məcbur oldum müdaxiləyə. Belə. Süleyman bəyin səhifəsini bilirsiniz, izləyirsiniz. Bizim spikerlərin səhifəmizin izlədiyi səhifələrin arasındadır. Özü baxmayaraq ki, sosial şəbəkələrdən o qədər də tez-tez aktiv istifadə etmir, amma əminəm ki, arada bir daxil olur, arada bir direktə baxır kimsə nə yazıbsa. Mən əvvəl zarafatla deyirəm ki, heç olmasa 24 saatda bir dəfə daxil olacaqdı yəni də. Ona görə müraciət edin, hətta suallarınız olduğu şəkildə tək MDR-dan bağlı deyil, ümumiyyətlə, fəaliyyətlə bağlı, öz praktikanızdan bağlı, hansı istiqamətdə necə başlayasınız öz fəaliyyətlə, əgər bu sahə ilə məşğul olmursa, yaxud məşğul olursa, hansı, hətta belə deyim, hansı istiqamətdə əlaqələr qurmağa sizə kömək edə bilər. Süleyman bəy əvvəldə qeyd elədiyi kimi, özünün kommunikasiya bacarıqları yetərincə çox yüksəkdir və bunu mən kommunikasiya bacarıqları deyəndə, yəni yalnız ünsiyyət bacarığını nəzərdə tutmuram. Sadəcə dəstəyə götürüb hansısa bir vəzifəli şəxsə zəng eləmək, hansısa bir müəssisə rəhbərinə zəng edib nəsə soruşmağa bir çox insanlarda cəsarət çatmır. İnsanlar düşünürlər ki, bariyer var, psixoloji bariyer ki, birdən mənə nəsə deyərlər, birdən mənə irad tutarlar. O bariyerlər, psixoloji bariyerlər yoxdur. Hətta deyə bilərəm ki, bir çox insanlarla münasibət saxlaya bilir deyən, belə deyilər, ilk tanışdıqdan illərlə dostluğu saxlaya bilən mütəxəssis deyən, sizə lazım olanda hətta yol göstərə bilər bir dostcasına. Ona görə psixologiya sahəsində öz kariyeranızı qurursunuzsa, birbaşa müraciət edin. Özüm də tövsiyə edirəm. Yəni, belə deyək. Ən aşağısı təlimlərində siz tək MDR-la, tək psixoterapiya ilə deyil, eyni zamanda öz kariyeranızın uğurlu qura bilməyinizlə bağlı məsləhət verirsə, deməli, bu doğru məlumatdır, bu yoxlanmış məlumatdır, bu yoxlanmış bir yoldur, sizə ən qısa yol çalışır göstərsin, ona görə bu pozitivi, bu dəstəyi həmişə əsirgəməyin, faydalanın, necə deyirlər, hələ ki, hələ ki, vaxtı var, hələ ki, səbri var, hələ ki, həvəsi var, hələ ki, əl çatlandı. Gəlin, faydalanaq, düzgün istifadə edək. Ona görə, buyurun, müraciət edin, əlaqə nömrələri də var. Yəni, özü məşğul olsa da 100% köməkçiləri ya komandan üzvləri sizə yönləndirəcək. Belə. Süleyman bəy, icazə verirsinizmi yekunlaşdırım? Yəni, təşəkkür edirəm ki, anam bəy, bu gözəl kəsmək istəməzdim. Sadəcə, mən başa düşdüm ki, mən müdaxilə etməsəm, siz hələ səhərə kimi sual cavaba davam edəcəksiniz və insanlar çox maraqlanır. Çox sağ olsunlar, biz də müəyyən bir şeyləri refresh elədim
öz ağlımda. Bu fürsət də çox gözəl bir fürsət idi. Yazsalar inşallah ki, söz verirəm ki, cavablandıracağım sözsüz ki. Çox gözəl, çox təşəkkür edirəm. İnanın ki, bəzən mütəxəssislər deyirlər ki, mən slaytlara ehtiyac duymuram. Mən xoşlayıram daha çox insanlarla təmas qurmağa. Amma sonra yəni çıxışdı vaxtı görürsən ki, yox, slaytda olsaydı həmin aşağısı desəm bir konkretik olardı, biraz məlumat daha çox olardı. Sizin çıxışınız birbaşa, özünüzün izahınız o qədər dolğun idi ki, inanmıram ki, slaytlarda onların hamısını toplamaq olardı. Amma yenə də slaytlarınız zəhmət olmasa Telegram vasitəsilə mənə paylaşarsınızsa, mən də bizim Telegram qrupda paylaşaram ki, izləyicilərimiz faydalana bilsinlər, xatirələrində qalsın. Tamam, inşallah. Minnətdaram. Yəni, çox sağ olun. Qədər. Təşəkkürəm hamınıza bu vaxta kimi bizimlə olduğunuza görə. Sabah növbəti bir mövzumuz var, növbəti spikerimiz var. Ona görə Könül xanım Cəfərovadır. Deməli, Odlar Yurdu Universitetinin müəllimidir. Eyni zamanda hal-hazırda klinik psixoloq olaraq fəaliyyət göstərir. Yəni, düşünürəm ki, bir çox insanlar Könül xanımı ən aşağısı qiyabi də olsa tanıyır. Universitet müəllim olanda, yəni belə deyək, əhatəsi genişdir. Ona görə tövsiyə edirəm, sabah da səhər 12-də canlı yayımı qoşulasınız. Axşam da saat 8-də bizim seminara, yəni ki, forumun davamını izləyəsiniz. 27-sinə qədər çox az vaxt qalıbdır. Düşünürəm ki, bir neçə gündən sonra forumun yekununu bir qeyd edəcəyik. Sağ olun, gecəniz xeyirə qarşınız. Sağ olun.